Salam, hər vaxtınız xeyir. 9-cu sinif riyaziyyat dərslikinin səhifə 134-ə -də baxırıq. Düzgün çoxbucaqlının sahəsi. Çalışma 5. Bir verilən ölçülərə görə düzgün çoxbucaqlının sahəsini tapın. O nöqtəsi çoxbucaqlının mərkəzidir. A variantına baxırıq. Deməli bizə bir dənə dörd bucaqlı verilib və dörd bucaqlı necədir? Düzgün. Düzgün isə bunun bütün tərəfləri və bucaqları bir-birinə bərabərdir və bizə verib O nöqtəsi deyir O nöqtəsi çoxbucaqlının mərkəzidir. Bunu da qeyd eləyək. O ilə D birləşdirilib və O-dan da F-ə. Aha, OF-i də verib 8 və biz bu çoxbucaqlının sahəsini tapmalıyıq. Yəni bu nədir? kvadratdır. Kvadratın sahəsi nəyə bərabərdir? A kvadratına. İndi yəni, sahəni tapmaq üçün əvvəlcə nəyi tapmalıyıq? Tərəfi. A olsun bu kvadratın tərəfi. İndi bizə verilib ki, O nöqtəsi çoxbucaqlının mərkəzidir. Çoxbucaqlının mərkəzi nə idi? Düzgün çoxbucaqlının xaricinə və yaxud da daxilinə çəkilmiş çevrənin mərkəzi. Elə bu düzgün çoxbucaqlının mərkəzidir. Deməli bu xarici və daxil və yaxud da daxilə çəkilmiş çevrənin mərkəzidir. Əgər kvadratın, yəni bunun xaricinə çevrə çəkildisə, o bütün təpələrdən keçirdi və bunun radiusu nə idi? OD. Əgər bunun Daxilinə çevrə çəkilirsə, o bütün tərəflərə toxunurdu və bu daxilə çəkimiş çevrənin radiusu olurdu o r. Deməli, belə yadda saxlayaq, mərkəzdən əgər təpəyə çəkilibsə, bu xarici çəkimiş çevrənin radiusu, yəni böyük R-dir. Əgər mərkəzdən tərəfə çəkilibsə, bu da daxilə çəkimiş çevrənin radiusu, yəni kiçik r-dir. Bəs düzgün çoxbucaqlının apofemi nədir? Deməli, düzgün çoxbucaqlının mərkəzindən tərəfinə endirilmiş perpendikulyara bunun apofemi deyil. İndi baxırıq ki, OF oldu apofem. Mərkəzdən tərəfə endirilmiş perpendikulyar. Burada perpendikulyarlıq da göstərilib. Həm də görürük ki, OF də radius, yəni daxilə çəkmiş çevrənin radiusudur. Deməli, düzgün çoxbucaqlının daxilə çəkmiş çevrənin radiusu ilə onun apofeminə bərabər. Yəni R bərabərdir h-a. İndi biz sahəni hesablamaq üçün tərəfi tapmalıyıq. Tərəfi necə taparıq? Dediq bu nədir? Radiusdur. Deməli daxilə və xarici çəkimiş çevrələrin mərkəzləri üst-üstə düşür. Xarici və daxilə çəkimiş çevrələrin mərkəzi nə idi? Tənbölənlərin kəsişmə nöqtəsi. Deməli burada OD nə olacaq? Tənbölən. Yəni bu çoxbucaqlının tənbölənidir. Bu nədir bizdə? Kvadratdır. Kvadratın bir bucağı neçə dərəcədir? 45. Deməli Kadr 1 bucağı 90-dır. Bu tənbələn olduğuna görə bunu yarı bölür. Olur 45 45. İndi burada bir dənə düzbucaqlı üçbucaq yarandı. Bunu burdan çəkirəm. Bura 90-dır, bura O-dur, F-dir, bura da D-dir. Buranın da təyin elədik ki, 45 dərəcəli. Demə düzbucaqlı üçbucaqda iti bucaqların cəmi neçə dərəcədir? 90 dərəcə. Bura 45 sonda olar, bura da 45. Gördük ki, iki bucaq bərabərdir. İki bucaq bərabərdirsə bu necə üçbucaqdır? Bərabər yanlı. Yəni DF-nə OF tərəfi bir-birinə bərabərdir. İndi bu düzbucaqlı üçbucaqda DF-nə OF nədir? Katet. Katetlər də bir-birinə bərabərdir. OF-i verib bizə 8 Burayında bura bərabərdir. Onda DF dollar 8. Deməli DF-i təyin etdik oldu 8. Buranı tapdıq. İndi biz tərəfin sadəcə yarısını tapmışıq, digərini də tapmalıyıq. İndi O ilə C-ni birləşdirsə. OC nə olar? Bu da xarici çəkimiş çevrənin radiusu. Deməli OD ilə OC bir-birinə bərabərdir. Onda bunlar nə olar? Bir-birinə bərabər. OE-nin OS-ə tərəf bərabər oldu. Deməli bu necə üçbucaqdır? Bərabər yanlı üçbucaqdır. Onda təpədən çəkilən hündürlük həm median olur, həm də təmbələn olur. Yəni bu OE həm median olacaq, həm də təmbölən. Median nə idi? Çəkildiyi tərəfi yarı bölür. Yəni DF-nə FC bir-birinə bərabər olur. İndi DF-i tapmışıq 8. Onda FC də nə olar? 8. Deməli biz DC-ni tapdıq. DC nəyə bərabər olar? T e, e e üzərinə gəlincə F C-yə. Bu da bərabərdir 8 üstdə 8, o da elə də 16. Deməli kvadratın bir dənə tərəfi nəyə bərabər oldu? 16-ya. İndi sahəni hesablaya bilərik. Sahə nəyə bərabərdir? A kvadrat, yəni 16-nın kvadratı 16-nın 2 dəfə öz-özünə vurmaqdır. Bu da oldu 256. Deməli, burada e, kvadratın sahəsi oldu 256. Başqa cürdə yaza bilərik. O şəkildə də deyim. Buramı təmizləyim. Demə bizə kvadrat verilmişdir. Kvadratın mərkəzidir, bu F-dir. Bu D-dir, A-dır, B-dir, C-dir. Dedi OD nədir? Xarici çəkilmiş çevrənin radiusu. OF nədir? Daxilə çəkilmiş çevrənin radiusu, həm də bu nəyə bərabərdir? Apofemə. Və bizə bunu neçə santimetr verib 8. Deməli biz a-nı tapmalıyıq. A-nı bu radiusun düsturu ilə tapa bilərik. Daxili çəkilmiş çevrənin radiusu necə hesablanırdı? r bərabərdir a bölünsün 2 tangens 180 dərəcə bölünsün n. İndi deməli r-imiz var. Bunu verib bizə 8 bərabər yazım 8. Burda gətirib yerinə yazsam a-nı tapa bilərəm. Tərəfi burdan tapa bilərəm. Deməli, 8 bərabər olar a bölünsün 2 tangens 180 dərəcə bölünsün. İndi e n-in yerinə nə yazacağıq? 4. Niyə? Çünki bu nədir? 4 bucaqlı. Yəni n = 4-ə. Bölündük 4-ə. İndi bunu hesablayaq. 8 = a bölünsün 2 tangens 180-i 4-ə böləndə eləyir 45 dərəcə. 8 = a bölünsün 2 vurulsun tangens 45 dərəcə nəçi alır? 1. Deməli burdan 8 bərabər oldu a bölünsü 2-ni 1-ə vuranda 2. İndi a-naya bərabər olar. 8-i vurarıq 2 elədi 16. Tərəfimizi tapdıq. İndi aparıb sahəni hesablaya bilərik. Sahə nə idi? a kvadratı. Tərəfi neçə tapdıq? 16. Olar 16-nın kvadratı. Budur nəyə 256. Deməli kimə necə rahatdırsa o şəkildə hesablaya bilər. Ya düsturla ya da ki düz üçbucağa görə Deməli bunu tapdıq. İndi keçək B variantına. Deməli B variantında üçbucaq verilib. Düzgün üçbucaqdır. Bütün tərəfləri və bucaqları bir-birinə bərabərdir. Bu O nöqtəsidir. Bu E-dir. Bu da B. Aha, OE. OE-ni bizə neçə verilib? Burada perpendicular da var və 6. Deməli bu düzgün üçbucaqdır. Deməli bunun bütün bucaqları bir-birinə bərabərdir. Yəni 180-i bölürük 3-ə, nəticə eləyir 60. Deməli bunun bir bucağı oldu 60 dərəcə. Yəni bu bərabər tərəfli üçbucaqdır. Bütün tərəfləri və bütün bucaqları bir-birinə bərabərdir. Dedi OB nədir? Təmbüləndir. Çünki daxilə və xarici çəkilmiş çevrən mərkəzi hara düşürdü? Təmbülənlərin kəsişmə nöqtəsinə. Demə bu olur təm bölən. Bu bucaq 60 dərəcə idi. Təm bölən nə idi? Çıxdığı bucağı yarı bölür. Demə 60 yarı bölünəcək. Olacaq 30 30. indi burada bilənəm üçbucaq yaranıb düzbucaqlı. Onu ayrıca çəkirəm. Demə biz üçbucağın sahəsini hesablamalıyıq. Əvvəlcə bizə nə lazımdır? Bunun tərəfi. Yəni tərəfini tapaq. Bura O'dur, E'dir, bura da B'dir. Bura 90 dərəcədir, bura 6'dır, bura da 30. -dur. Aha. İndi biz buradan EB-ni tapa bilərik. Necə? Deməli, düzbucaqlı üçbucaqda iti bucaqlardan biri 30dursa, digəri neçə dərəcə olar? 60 dərəcə. Çünki iti bucaqların cəmi neçə dərəcədir? 90. İndi 30 və 60 dərəcənin xassəsindən istifadə eləyərək tapaq. 30 dərəcə bucaq qarşısındakı katet nəyə bərabərdir? Yəni OE bərabərdir hipotenuzun yarısına, yəni OB-nin yarısına. O yenə verir bizə 6. Onda OB bölünsün ki, burdan OB nəyə bərabər olar? 6 vuruq 2 oldu 12. Deməli, hipotenuz oldu 12. 60 dərəcəyə bucaq qarşısındakı katet digər katetin kök 3 misinə bərabərdir. 60-ın qarşısındakı katet EB-dir. Digər katetin kök 6 3 misinə bərabərdir. EB nəyə bərabər olar onda? O-yı 6-dır vuruq kök 6 3-ə. YB bərabər oldu 6√3-ə. Deməli YB-ni də tapdıq 6√3. YB-ni təyin elədik. Bura oldu 6√3. İndi buranı təyin eləməliyik. Deməli onu C ilə birləşdirsəm bu da nə olar? Radius olar. Bunlar xarici çəkmiş çevrənin radiuslarıdır. Deməli radiuslar bir-birinə bərabərdir. Deməli bu necə üçbucaqdır? bərabər yanlı. Bərabər yanlı üçbucaqda təpədən çəkilən hündürlük həm mediandır, həm də təm böləndir. İndi bu mediandır, deməli çəkildiyi tərəfi neyin yarı bölür. EB-ni tapdıq 6√3, onda CN nə olar? Bu da olar 6√3. İndi CB tərəfini tapa bilərik. CB tərəfi nəyə bərabərdir? CE + EB, yəni 6√3 + 6√300. Bu da bərabər olar 12√3. Deməli üçbucağın tərəfini tapdıq. Bu da elədir 12√3. Burdan qeyd edəyim, uns 3-ü də nədir? Bir-birinə bərabərdir. İndi bu bərabər tərəfli üçbucağın sahəsini tapmalıyıq. Bərabər tərəfli üçbucağın sahəsi nəyə bərabərdir? a²√3 bölünsün 4. Bu, bu şəkildə tapa bilərik. Birincisi bunu hesablayaq. S nəyə bərabər olar? Aşağıdan yazım, burada yerləşməz. Aha, S nəyə bərabər olar? a kvadrat, yəni tərəfin kvadrat. Tərəfi də aldıq 12 kök 6 da 3. Bunun kvadratı vurulsun kök 6 da 3 bölünsün 4-ə. Bu burdakı kök 6 da 3 düsturdakıdır, bu isə tərəfimizin kök 6 da 3-üdür. İndi bunu hesablayaq. Bərabərdir. Burada 12-ni də kvadratə yüksəldirik, kök 6 da 3-ü də. 12-nin kvadratı 144-dür. Kök 6 da 3-ün kvadratı elədir 3. Vurulsun kök 6 da 3 bölünsün 4-ə. 144-nı 4-ə ixtisar aparsaq 4-ə. Burada 1 qalar. Burada qalar. 36. 36-nı da 3-ə vura bilirik. 108. Onu kök altı 3-ə vursaq eləyir 108 kök altı 3. Üç. Deməli üçbucağın sahəsini tapdıq 108 kök altı 3. Əgər bu düstur yadımızdan çıxıb bununla tapa bilmirik. Necə tapaqarıq? Buraları təmizləyim. Deməli bizim üçbucaq necə üçbucaq idi? Bərabər tərəflili. Bunun bütün tərəfləri 10 kök altda 3-dür və bütün bucaqları nədir? 60 dərəcə. Deməli, üçbucağın hündürliyini necə tapırdıq? Tərəf, bu tərəfə çəkilən hündürlüyün hasilinin yarısı və ya da iki tərəf və onlar arasında qalan bucağın sinusunun hasilinin yarısı ilə. İkisi ilə də tapa bilərik. Deməli, dedik ki, bu nədir? 60 dərəcə. Sinusa görə tapaq. Sahə nəyə bərabər olar? İki tərəf Yəni 12√10 12√. Deyiz, 12 Bunlar arasında qalan bucağın sinusu, yəni sinus 60 dərəcənin nəyi yarısı? Tərəf bu tərəf, iki tərəf, bu tərəf arasında qalan bucağın sinusunun hasilinin yarısı. İndi bunu hesablayaq. 12√3 * 12√3 * sinus 60 dərəcənin nəçi alır? √3 / 2, bir də məxrəcdə nə var? / 2. İndi bunu hesablayaq. Bərabərdir Buradakı 2 ilə 12-ni ixtisar apararam. Burda qalar 1, burda qaldı 6. Surətimdə qaldı 6√63 * 12√63 * √63 / 2. = İndi bunları da ixtisar apararam 2-yə. Burda 1 qalar, burda 6. İndi 6√3-ü 6√3-ə vurananda 6-nı 6-ya altı vururam 36. √63-ü √63-ə vurananda elədi 3. Burda da nəyim var? √63. 36-nı 3-ə vuran 10 da 108, onun da kök(3)-ə vuran da oldu 108, kök(6)3. Yəni bu şəkildə tapa bilərsiz. Sinusa görə tərəf bu tərəfə çəkək hündürlüyün hasilinin yarısı ilə idi tapa bilərik. Onu da göstərim. Deməli, tərəf bu tərəfə çəkən hündürlüyün hasilinin yarısı. Bizə deməli nə lazımdır? Hündürlük. Tərəfimiz var, hündürlük yox. Hündürlüyün çəkdim. Bərabər tərəfli üçbucaqda Çəkilən hündürlük həm mediandır, həm də təmbrən. Deməli, bu təmbrən olduğuna görə çıxdığı bucağı yarı böləcək. 60 idi, oldu 30 30. Bu median olduğuna görə çəkildiyi tərəfi nəindir yarı bölür. Deməli, 12 kök 3 idi, yarısını necə eləyəm? 6 kök 6, 3. Bu şəkildə bölündü. Bu da nədir? h olsun hımız hündürlük. İndi burada bir dənə düzbucaqlı üçbucaq yarandı. Biz bu düzbucaqlı üçbucaqdan bu h-i təyin edə bilərik. Deməli bu iti bucaq 30-dur, onun da digərinə olar 60 dərəcə. Çünki düzbucaqlı üçbucaqda iti bucaqların cəmi neçə dərəcədir? 90. Bunu təyin elədik. İndi 60 dərəcəli bucağın xassəsini istifadə eləyərək bu h-i tapaq. Bunu necə taparım? Deməli 60 dərəcə bucaq qarşısındakı katet digər katetin köchlüyü smisinə bərabərdir. Bunun qarşısındakı katet nədir? h-dir. Bu katet digər katetin, yəni bu katetin, bunu tapmışıq 6√63. Kök bunun kökdə 3-ünə bərabərdir. Kökdə 3 kökdə 3 vurduqda 3 eləyir, onda 6-ya vurduqda eləyir 18. Deməli hündürlük nəyə bərabər oldu? 18-ə. İndi sahəni tapaq. S = tərəf. Tərəfimiz nə idi? 12√63. Bu tərəfə çəkilən hündürlük. Bunu tapdıq 18 yarı. Tərəf bu tərəfə çəkilən hündürlüyün hasilinin yarısı. İndi bunu hesablayaq. Bunlar 2-ni ixtisar gedər, burada 1 qalar, burada 9. 12 kök 3-ü də 9-a vuran da eləyək 108 kök 3. Bu şəkildə tapdıq. Demə, sizə hansı rahatdusa onunla da istifadə eləyə biləriz. Demə, bərabər tərəfli üçbucağın sahə düsturudur a kvadrat kök 3 bölünsün 4 və ya budakı sinus-a görə və ya budakı tərəf e, burada sinus-a görə tapmışdıq, və ya budakı hündürliyə görə tapa bilərik. Aha, bunu tapdıq. Deməli, biz bu üçbucağın sahəsini hesablamaq üçün üçbucaqdan istifadə edərik, amma radiusun düsturundan istifadə eləyərək də tərəfin tapa bilərik. İndi onu da göstərim. Bizə verilib üçbucaq. Təzədən çəkirəm. Deməli, bura C-dir, bura B-dir. Bura A-dır, bura nədir? O-dur. Bura birləşir, bura da E-dir. Deməli, bunu verib bizə 6 Deməli sahəsini tapmaq üçün elə bərabər tərəfli üçbucağın sahəsini yazacam A kvadrat kök altı 3 bölünsün 2. Sahəsini tapmaq üçün bizə tərəf lazımdır. Tərəfi necə tapar? Bu dedik ki, xarici çəkilmiş çevrənin radiusudur, bu isə daxilə çəkilmiş çevrənin radiusudur. İndi bizə daxilə çəkilmiş çevrənin radiusunun 6 olduğunu verib. Biz radiusun düsturundan istifadə edərək oradan a-nı tapa bilərik, tərəfi tapa bilərik. R er, nəyə bərabərdir? a bölünsün 2 tangens 180 dərəcə bölünsün nə. İndi hesablayaq. rimiz nəyə bərabərdir? 6 bərabərdir a bölünsün 2 tangens 180 dərəcə bölünsün n. nimiz nədir? 3. Niyə? Çünki bu üçbucaqdır. n oldu 3. İndi burdan 6 bərabərdir a bölünsün 2 tangens 180/3-ə böləndə elə 60 dərəcə. İndi 6 bərabərdir a bölünsün 2 vurulsun tangens 60 dərəcə neçə alır? kök 6 3. İndi burdan a nəyə bərabər olur? 6-nı vurdum bura. 6-nı çevirdim 12. Onu da kök 6 3-ə vurdum oldu 12 kök 6 3. Deməli tərəfi tapdım 12 kök 6 3. Artıq tərəfim var. Deməli sahəni hesablaya bilərəm. Sahə nəyə bərabərdir? a kvadratı kök 6 3 bölünsün 4. Deməli a-ım oldu 12 kök 6 3. Bunun nə idi? kvadratıdır vurulsun kök 6 3 bölünsün 4. Bu da bərabərdir. 12 kök 6 3-ün kvadratı eləyir. 12-nin kvadratı 144, 100 40, kök 6 3-ü də kvadratı xənden elədi 3. Vurulsun kök 6 3 bölünsün 4. Bunlar 4-ü ixtisar gedib burada 1 qaldı, burada 36. 36-nı 3-ə vurdum 108, onu da kök 3-ə vurdum oldu 108 kök 6 3. Aha, deməli tapdım. Sahəm oldu 108 kök 6 3. Deməli radiusland da tapa bilərik, üçbucağın xassəsinə görə də tapa bilərik. Fərqi yoxdur. Sizə hansı rahatdırsa onunla hesablay bilərsiniz. Gəcək C variantına baxaq. Buralar sinim. Deməli C variantında bizə nə verilib? 1 2 3 4 5 6 bucaqlı. Bu altı bucaqlının sahəsini tapmalıyıq. Əvvəlcə bunu çəkin. Deməli oldu bura F, bura A-dır, bura B-dir, C-dir, D-dir, E-dir. Və bu O nöqtəsidir. Çoxbucaqlının nə idi? Mərkəzi. Burdan çəkilib 12 O E. Burada da 90 dərəcə. Deməli bu düzgün altıbucaqlıdır. Yəni bunun bütün tərəfləri və bucaqları bir-birinə bərabərdir. Deməli biz düzgün çoxbucaqlının sahəsini necə hesablayırdıq? S bərabər idi 1/2 AH * N. Burda 1/2 AH nədir? Bir dənə üçbucağın sahəsi, N isə üçbucaqların sayı. Deməli, altı bucaqlıdır. Bu altı dənə üçbucağa bölünür. Göstərək bunun bütün tərəflərini, daha doğrusu, təpələrini o nöqtəsi ilə birləşdirsək, birləşdirək. C-ni də birləşdirdim, D-ni də birləşdirdim, E-ni də birləşdirdim, F-i də. Neçə üçbucaq oldu? 1 2 3 4 bu bizi çaşdırmasın. Bu üçbucağın hündürlüyü idi. Bunu çaşdırmırıq. 1 2 3 4 5 6. 6 də nə üçbucağa bölündü. Demə biz bu 6 bucaqlının sahəsini tapmaq üçün burdakı bir üçbucağın sahəsini tapıb 6-ya vursaq bunun sahəsini tapaq. Çünki bu 6 dənə üçbucağın sahəsinin cəminə bərabərdir. Buraları geri qaytarım. Aha. Deməli, i̇ndi biz burada nəyi tapmalıyıq? Bir dənə üçbucağın sahəsini, onu 6-ya vursaq, bu altıbucağın sahəsini alarıq. İndi birləşdirirəm bunu. Bu altıbucaqlıqda yaranan bir dənə üçbucaqdır. Bunun sahəsini tapmalıyıq. Burdakı üçbucağı aşağıdan çəkirəm. Demə, bura O-dur, bura E-dir, bura da D-dir. Bir dənə O-dan çəkib bura buranı da adlandırıb, yəni olsun h. Deməli, OH-ın da uzunluğunu verib bizə 12. Deməli, çoxbucaqlının bir dənə mərkəzi bucağını necə tapırdıq? Yəni bu bucağı necə tapırdıq? 360-ı bölürdük n-ə. İndi bizdə n nə olar? 6. Niyə? Çünki bu 6 bucaqlı. Deməli, 360-ı bölürük 6-ya, bu da eləyir 60 dərəcə. Deməli, bunun bir dənə mərkəzi bucağı 60 dərəcədir. Həmçinin burada yaranan digər 3 bucaqların da mərkəzi 60 dərəcədir. Yəni hər birinin mərkəzi də 60 dərəcədir. Bunu tapdıq. Deməli, bunun bir dənə təpəsi oldu 60 dərəcə. İndi çoxbucaqlının mərkəzi nə idi? Daxilə və ya da xarizə çəkmiş çevrənin mərkəzi. Onda O-y nə olacaq? Xarizə çəkmiş çevrənin radius. OD nə olacaq? Bu da xarizə çəkmiş çevrənin radius. OH nədir? Daxilə çəkmiş çevrənin radius, yəni kiçik r. Deməli bunlar bir-birinə bərabər oldu. O-yı bərabərdir O-dəyə. İndi baxıram ki, bu üçbucaq oldu bərabər yanlı üçbucaq. İki tərəf bərabərdir və bunun bir dənə bucağı da neçə dərəcədir? 60 dərəcə. Onda bu üçbucaq bərabər tərəfli üçbucaq olur. Yəni bunun digər bucaqları da olur 60 dərəcə. Bu şəkildə tapa bilərik necə belə oldu? Deməli bərabər yanlı üçbucaqda oturacağa bitişik bucaqlar bərabər. İkisinə də x deyirəm. Bu tərəf bu bucaqda var 60. 180-dan 60-ı çıxanda nəyir 120. Bunları ikisi də bərabərdir. Bölürəm 2-yə, nəcə düşər? 60-60. Deməli bu bucaqların hər biri oldu 60 dərəcə. Onda bu üçbucaq necə üçbucaq oldu? Bərabər tərəfli üçbucaq. Yəni üç tərəfi də bir-birinə bərabərdir. Deməli altı bucaqlının bölündüyü hər bir üçbucağın hər biri nədir? Düzgün üçbucaqdır. Yəni bərabər tərəfli üçbucaqdır. İndi baxaq, deməli Bərabər tərəfli üçbucaqdan çəkilən hündürlük həm mediandır, həm də tən böləndir. Bu median olduğuna görə çəkildiyi tərəfini necə yarı böləcək? Və bu tən bölən olduğuna görə çıxdığı bucağı necə yarı bölür? Bura 60 idi, indi 30-30 bölünər. Oldu 30-30. İndi burada bir dən düzbucaqlı üçbucaq yaranıb. Biz bu düzbucaqlı üçbucağa görə OH-ı təyin edə bilərik. Deməli Əslində OH bizdə var. OH verilib 12-dir. Yəni HD tərəfini tapa bilərik. Demə 30 dərəcəli bucaq qarşısındakı katet nəyə bərabər idi? Hipotenuzun yarısına. 60 dərəcəli bucaq qarşısındakı katet digər katetin kök 3 misinə bərabərdir. 60-ın qarşısındakı katet nədir? 12. Bu digər katetin, yəni HD-nin kök 3 misinə bərabərdir. Onda buradan HD nəyə bərabər olar? 12-ni bölərik kök 3-ə. İndi məxrəc irrasional ədəddir. İrrasionallıqdan azad eləmək üçün kəsrin surət və məxrəcini məxrəz bunun qoşmasına vururuq. Qoşması nədir? Elə özü. Dayan, təzədən bunları burada ixtisar aparmırıq. İxtisar aparsaq yenə bu qalar. Yenə əvvələ qayıtmış olduq. Biz nə istəyirik? Məxrəc irrasionallıqdan azad olsun. Demək, kök6 3-ü kök6 3-ə vuranda elədi 3. 12-ni kök6 3-ə vuranda oldu 12 kök6 3. Deməli bu h d Buradan ixtisar aparıb bunları 1, burada qaldı 4, nəyə bərabər oldu? 4√6/3. Deməli HD-ni tapdıq 4√6/3. Dedi bu OH nədir? Medyandır. Deməli çəkildiyi tərəfi yarı bölür. HD 4√6/3 düzə, OH da onlar 4√6/3. Deməli bu üçbucağın tərəfini tapdıq. Oldu 4√6/3. İndi biz bir dənə bu üçbucağın sahəsini hesablayıb 6-ya vursaq bu altıbucağın sahəsini tapa bilərik. Dedi bu üçbucaq da necə üçbucaqdır? Bərabər tərəflidir. Bərabər tərəfli üçbucağın sahə düsturu necədir? a kvadrat kök 3 bölünsün 2. Biz də tərəfi neçə tapdıq? Tərəfi y, aha, səhv yazmışam. Deməli y h-in üstünə h də gəldilə neçə eləyir? 8 kök 6 3. Deməli y tərəfi nəyə bərabər oldu? 8 kök 6 3-ə. Elə bu üçbucağın oturacağı nədir? Bu altıbucaqlının elə tərəfidir. Deməli bura oldu 8√3. İndi bu üçbucağın sahəsini hesablayaq. Bərabərdir 8√3-ün kvadratı vurulsun √3 bölünsün 4-ə. Bura bərabər olar. 8-in kvadratı 64, √3-ün kvadratı elədir 3, burada var √3 bölünsün 4. Bunlar 4-ə ixtisar gedər, burada 1 qalar, burada 16. 16-nı 3-ə vuranda elədi 48, 12 kök 6 3-ə vuranda olduq 48 kök 6 3. Biz bir dənə bu üçbucağın sahəsini tapdıq. İndi altıbucaqlı neçə dənə üçbucağa bölünür? 6-ya. Deməli tapdığımız üçbucağın sahəsini də vurmalıyıq 6-ya. Onda S altıbucaqlının, burada yazıram 6 bu, yəni altıbucağın sahəsi nəyə bərabər olar? 6 vurulsun 48 kök 6 3-ə, bu da bərabərdir. 48-i 6-ya vuranda 288. Burada da kök 6 3 var. Oldu 288 kök 6 3. Demə, sahəsini tapdıq. Deməli bunu üçbucaqa görə təyin elədik. Amma bunu radiusa görə də yaza bilərdik. Necə? İndi onu da göstərim. Buralar sinim. Hamsını sinim yenidən çəkəcəm, qarışmasın. Demə, bir dənə altıbucaqlı verilib. dedi altıbucaqlının sahəsi nəyə bərabərdir 1/2 ah vurulsun nə. Burada 1/2 ah bir dənə üçbucağın sahəsidir. n nədir? Bölündüyü üçbucaqların sayı. Altıbucaqlıdsa altı 6-ya bölünür. Onda S bərabər olar 1/2 ah vurulsun 6-ya. Deməli bura altıbucaqlının mərkəzidir. OE. Deməli təpəyə çəkibsə bu xarici çəkimli çevrən radiusudur. Tərəfə çəkilsə bu da daxilə çəkimiz çevrən radiusdur. Bununla bizə neçə verib 12. Birdə dedi ki, daxilə çəkimiz çevrən radiusuna bərabərdir çoxbucaqlının apofeminə, yəni h-a. Çoxbucaqlının apofemi nədir? Mərkəzindən tərəfə endirilən perpendikulyar. Bu da daxilə çəkimiz çevrən radiusuna bərabərdir. İndi biz bu çoxbucaqlının sahəsini hesablamaq üçün bizə tərəf lazımdır. Apofemi var, yəni h-miz var. Bir anlayıq lazımdır bizə tərəf. Tərəfi də necə tapaq? Radiusdan. Radius nəyə bərabərdir? Yəni daxili çəkimi çevrən radiusu a bölünsün 2 tangens 180 dərəcə bölünsün nə. İndi tapaq. r-i bizə nə verib? 12. 12 bərabərdir a bölünsün 2 tangens 180 bölünsün n-in yerinə nə yazırıq? 6. Çünki bu 6 bucaqlıdır. Yəni n bərabərdir 6-ya. 180 da 6-ya böləndə eləyər 30 dərəcə buran sin deməli tangens 30 dərəcə nə çıxır? kök6 3 bölünsün 3. 12 bərabərdir a bölünsün 2 vurulsun kök6 3 bölünsün 3ə. Aha. İndi buradan a nəyə bərabər olar? 12-ni vururuq bura. Yəni 12 vur 2 vurulsun kök6 3 bölünsün 3ə. Bunlar ixtisar gedər 3ə. Burada 1 qalar, burada 4. 4-ü 2-yə vurduq 8. Onda kök6 3-ə vurduq elədi 8 kök6 3 Deməli, biz bu çoxbucaqlının tərəfini tapdıq. Nəticə oldu 8√3. İndi aparaq, düsturda yerinə yazıb sahəni tapaq. Onda S nəyə bərabər olar? 1/2 a, a-nı tapdıq 8√3 vurulsun h. h-ımız nədir? Elə radiusdur, yəni daxilə çəkilmiş çevrən radiusu. O da verilib 12 vurulsun 6. Burdakı 6, 6 nə idi? Bölündüyü 6 nənə üçbucaq. Yəni üçbucağın sayı. Bərabərli. İndi bunu hesablayaq. Burada 8-lə 2 ixtisar gedər 2-yə. Burada 1 qalar, burada 4. 4-ü vururam 12 elədi 48. 48-i vururam 6 elədi 288. Burada da kök 6-da 3 var. Oldu 288 kök 6-da 3. Demə bu altıbucağın sahəsi də oldu 288 kök 6-da 3. Yenə deyirəm, kimə necə rahatdırsa o şəkildə tapa bilər. Ya radiusla, ya da üçbucağın xassəsinə görə. Fərqi yoxdur. Keçək çalışma 6-ya. Bir şəkildə verilənlərə görə düzgün çoxbucaqlının perimetrini və sahəsini tapın. Həm perimetrini tapmalıyıq, həm də sahəsini. Görün 10 nöqtəsi çoxbucaqlının mərkəzidir. Deməli, A variantında verilib üçbucaq, çəkirəm üçbucağı. Necə üçbucaqdır? Düzgün, yəni bunun bütün tərəfləri və bütün bucaqları bir-birinə bərabərdir. Deməli, necə üçbucaqdır? Bərabər tərəfli. Bura 10 nöqtəsidir. Bu çox bu, yəni bu üçbucağın mərkəzidir. Üçbucağın mərkəzi nə idi? Daxilə və yaxud da xarizə çəkmiş çevrən mərkəzi. Deməli bu onda nə oldu? Daxilə və xarizə çəkmiş çevrən mərkəz. Onda bu təpəyə çəkilib. Bu nə olar? Xarizə çəkmiş çevrən radiusu. Bu isə tərəfə çəkilib. Bu nə olar? Daxilə çəkilmiş çevrən radiusu, yəni kiçik r. Er. Bizə böyük r-i də verib 10. Bu üçbucağın sahəsini hesablamalıyıq. Dəli necə üçbucaqdır? Bərabər tərəfli. Bərabər tərəfli üçbucağın sahəsi nəyə bərabərdir? A kvadrat kök 3 bölünsün 4-ə. Deməli biz əvvəlcə nəyi tapmalıyıq? Tərəfi. Tərəfi tapaq. Deməli radiusa görə tərəfi tapa bilərik. Deməli xarici çəkilmiş çevrənin radiusu nəyə bərabərdir? A bölünsün 2 sinus 180 dərəcə bölünsün n-ə. Xarici çəkilmişdə sinusdur, daxilə çəkilmişdə isə tangensdir. İndi yəni, bizə xarici verilib, deməli sinus olacaq. Deməli L-i nə qədər verir bizə? 10. 10 bərabərdir a bölünsün 2 sinus 180 dərəcə bölünsün n. N-imiz nə olar? 3, çünki bu üçbucaqlıdır. 180-i 3-ə böləndə elə də 60 dərəcə. İndi 10 bərabərdir a bölünsün 2 vurulsun sinus 60 dərəcə nəyis alır? kök altı. 3 bölünsün 2. Burda 2-lər ixtisar getdi. Deməli nə qaldı? 10 bərabərdir a bölünsün kök 3-ə Buradan a-ya bərabər olur. Onu vururuq bura. Oldu 10√3. Deməli bu üçbucağın tərəfini tapdıq, 10√3. İndi aparıb sahəsini tapa bilərik. S nəyə bərabərdir? a²-ı, yəni 10√3-ün kvadratı vurulsun √3 bu düsturdakıdır, bu tərəfimizdəki, qarışdırmırıq, bölünsün 4-ə. Hesaplayaq bunu. 10² elədi 100, √3-ün kvadratı elədi 3. Burda var √3 bölünsün 2. Bunlar da ixtisar gedir 4-ə. Burada 1 qaldı, burada da qaldı 25. 25-i də 3-ə vuranda eləyər 75, onu da kök 6-da 3-ə vuranda oldu 75 kök 6da 3. Deməli, bu üçbucağın sahəsini tapdıq, 75 kök 6da 3. Deməli, bunu bu şəkildə tapdıq. Bu bərabər tərəfli üçbucağın sahəsidir. Amma bu düsturu yadımızdan çıxıb başqa cür də tapa bilərik. Onu da göstərim. Dedi bu necə üçbucaqdır? Bərabər, tərəf. bərabər tərəfli. Bərabər tərəfli üçbucağın bütün bucaqları neçə dərəcədir? 60 dərəcə. Deməli, bütün tərəflərini də tapdıq, 10√3. Yəni bir tərəfini tapdıq, hamısı da bir-birinə bərabərdir. Deməli, sahəni bu şəkildə də tapa bilərik. İki tərəf, onlar arasındakı qalan bucağın sinusunun hasilinin yarısı ilə. İki tərəfimiz nədir? 10√3. Bunlar arasında qalan bucaq 60'dır. Olacaq sinus 60 dərəcə bölünsün nəyə? 2-yə. İki tərəf, onlar arasındakı bucağın sinusunun hasilinin yarısı. Bərabərdir 10 kök 6 da 3 vurulsun 10 kök 6 da 3 vurulsun sinus 60 dərəcəyə də bərabər kök 6 da 3 bölünsün ki məxrəcimizdə də var bir dənə 2. İndi hesablayaq bunu bərabərdir. Deməli burada 2 ilə 10 ixtisar gedər ikiyə. Burada 1 qalar, burada 5. Surətimizdə nə qaldı? 10 kök 6 da 3 vurulsun 5 vurulsun kök 6 da 3 bir dənə də qaldı kök 6 da 3. Nəticədə də var 2. Bunla da bunu ixtisara apararam 2-yə. Burada 1 qalar, burada 5. Deməli nə qaldı? 5 * 5 elədi 25. √3 * √3-ə vuranda elədi 3. Burada da bir dənə var √3. 25-i 3-ə vurduq 75. Burada da √3 oldu 75√3. Yəni bu şəkildə də tapa bilərik. Ya bu düsturla, ya da iki tərəf onun arasındakı bucağın sinusunun hasilinin yarısı. Heç bir fərqi yox. Deməli biz bu üçbucağın sahəsini radiusa görə təyin elədik. Bəlkə radius düsturda yadımızdan çıxıb. Yəni başqa cürdə yaza bilərik. Necə? Göstərəm. Hamısını silirəm buranın. Təzədən çəkəcəm. Deməli bizə verilib üçbucaq. Verilib O nöqtəsi, bura 10-dur, bura da nədir? Perpenkuylar. Bu üçbucağın sahəsini tapmalıyıq. Yani. Və bu üçbucaq düzgün üçbucaq olduğunu bilirəm. Yəni bütün tərəfləri və bütün bucaqları bir-birinə bərabərdir. Deməli bərabər tərəflidir. Bərabər tərəfli üçbucağın sahəsi nəyə bərabərdir? A kvadrat kök 6 üç bölünsün 4. Deməli mən sahə tapmaq üçün əvvəlcə mən tərəf tapmalıyəm. İndi tərəfi necə taparam? Deməli buranın O mərkəz olduğunu verib. O mərkəz isə bilirəm ki, bu xarici çəkilmiş çevrən radiusudur. Yəni böyük R-dir. Deməli on da burdan buranı da birləşdirərəm. Bu da xarici çəkilmiş çevrənin radiusudur. Bu da olar R. Er. Deməli bunlar nə oldu? Bərabər yanlıq. Yəni iki dənə tərəfi bir-birinə bərabərdir və bir dənə tərəfin uzunluğu da neçədir? 10-dur. Bura da olar 10. Bu üçbucağı burdan çəkirəm. Aha, bu odur. Bunu adlandırım AHB. Bura da olsun C. Bura oldu B, bura oldu H, da A bura oldu H bu perpenq yaradı. Deməli bu OB tərəfi ilə də AO tərəfi 10-dur. Deməli bilirəm ki bu mərkəzli daxili və xarici çəkiyi çevirən mərkəzi təm bölənlərin kəsişmə nöqtəsini düşür. Deməli bu nədir? Təm böləndir. OA ilə OB təm böləndir. Bu bucaq da 60 idi. Təm böləndə bucağı yarı bölür. Deməli onlar 30 30 30 30. Deməli bu AO AOB üçbucağında Bu ab bucağı nəyə bərabər oldu? 30 dərəcəyə. Bura da həmçinin oldu 30 dərəcə. İndi baxıram, burada bir dənə düzbucaqlı üçbucaq yaranıb. Buna baxıram. Deməli bu iti bucağı 30dusa, bu da olar 60 dərəcə. Çünki bunların cəmi nə olmalıdı? 90 dərəcə. İndi 30 dərəcə ilə 60 dərəcənin xassəsindən istifadə eləyirəm. Yəni, mən hbp-ni tapa bilərəm. Deməli bu bərabəryanlı üçbucaqdır. Bərabəryanlı üçbucaqda təpədən çəkilən hündürlük həm mediyandır. Həm də tənbələndir. HB-ni tapsam elə AH-ı tapmış oluram. Bu ikisini də cəmi mənə verər AB tərəfini. AB tərəfi nədir elə bu iç bucağın tərəfi. Tapaq. Deməli, deməli 30 dərəcəli bucaq qarısındakı katet hipotenuzun yarısına bərabərdir. 30 dərəcənin qarısındakı katetim nədir? HO. Bu hipotenuzun yarısına bərabərdir. Hipotenuz 10-dur. Onun yarısı nə olar? 5. Bunu tapdım. 60 dərəcəli bucaq qarısındakı katet Digər katetin köklü 3-ünə bərabərdir. Digər katetin 5-dir. Bu da nə olar? Onun köklü 3-ünə bərabərdir. Oldu 5√3. Deməli h b-ni tapdım 5√3. Onda a h nə olar? Bu da olar 5√3. Onda ab tərəfim nəyə bərabər olar? Bu ikisinin cəmi. Yəni 10√3-sə burdan da tapa bildim tərəfi. Sonra gətirərəm sahəni taparam. Sahə nəyə bərabərdir? a²√3 bölünsündür Yəni 10 kök 6 3-ün kvadratı vurulsun kök 6 3 bölünsündür. Bunu da hesablasaq, elə 100 vurulsun 3 vurulsun kök 6 3 bölünsündür. Bunlar 20 e, dördü ixtisar gedir. Burada 1 qaldı, burada 25. Bunu da vuranda 3ə 75 kök 6 3-ə vurdum 6 75 kök 6 3. Yəni bu şəkildə də tərəfi tapa bilərik. Sizə hansı rahatdsa onunla da tapa bilərik. Demə biz bunun sahəsini tapdıq. Və biz bunun bir də perimetrin tapmağı idi. Üçbucağın perimetri nədir? Üç tərəfinin uzunluğunun cəmi. Deməli bunun bütün tərəfləri bir-birinə bərabərdir. Yəni a + a + a. Bu nə deməkdir? 3 dənə a. Bir dənə də tərəfinin uzunluğunu tapmışam 10√3. 3-ü üç. də vururam 10√3-ə. Bu deməkdir 30√3. Bu oldu sahəsi, perimetri də bərabər oldu 30√3-ə. Keçək B variantına. Deməli B variantında kvadrat verilib, çəkirəm. Bu O nöqtəsidir. Və buranda verilib 4. Əvvəlcə adlandırım: A, B, C, D, H. Deməli bu düzgün çoxbucaqlıdır, yəni kvadratdır. Bütün tərəfləri və bütün bucaqları bir-birinə bərabərdir. Kvadratın da bütün bucaqları neçə dərəcədir? 90. Bunlar olur 90 dərəcə. İndi O nöqtəsi bu Ə e, kvadratın mərkəzidir. Kvadratın mərkəzə daxilə və ya da xarizə çəkilmiş çevrənin mərkəzidir. Onda OD nədir? Xarizə çəkilmiş çevrənin mərkəzidir. Yəni onun radius, böyük radius, yəni böyük R. Er. OH nədir? E, daxilə çəkilmiş çevrənin radiusu, yəni kiçik r. Er. İndi daxilə və xarizə çəkilmiş çevrələrin mərkəzi hara düşürdü? Tən bölənlərin kəsişmə nöqtəsinə. Deməli bu OD ilə nə? OD nədir? Tən bölən Demə bu təm böləndisə, çıxdığı bucağı neyinir yarı bölür. Bura 90 idi, yarı bölər nə olar? 45, 45 dərəcə. Onda e, burada bir dənə düzbucaqlı üçbucaq əmələ gəlib. Bunun bir bucağı 45 isə digərləri nə olar? Bu da 45. Çünki ikisinin cəmi neçə dərəcədir? 90. Gördüm ki, ikilərisi 45-dir. Demə bu üçbucaq necə üçbucaq imiş? Bərabəryanlı düzbucaqlı üçbuca. Demə OH ilə HD bir-birinə bərabərdir. OH r-dir, onda h-də nə olar? Bu da olar r. Er. İndi burdan Pifaqordan istifadə eliyərək mən bu r-i tapa bilərəm. Pifaqor teoreminəcədir, katetlərin kvadratları cəmi hipotenuzun kvadratına bərabərdir. Bu kateti r-dir, onlar r-in kvadratı, h-də katet də r-dir, bu da onlar r-in kvadratı bərabər oldu nəyə? 4-ün kvadratı 16-ya. Burdan 2r er kvadratı bərabər oldu 16-ya. r er kvadrat da bərabərdir 16 bölünsün 2, buda elə 8. Ni kvadratdan azad olmaq üçün hər tərəfdən kök alıram. Kvadratla kök gedir qaldı r er, bərabərdir. Kök altı 8-i də 4 vurulsun 2 kimi yazaram. Burda kök altı 4-dən 2 çıxır, amma 2-dən kök çıxır qalır kökün altını. Oldu 2 kök altı 2. Deməli bunun radiusunu tapdım 2 kök altı 2. Radius da bura bərabərdir də, bura da nə olar? 2 kök altı 2. İndi mən onu ailə birləşdirisəm. Bu nə olar? Bu da radius. Xarici çəkimiş çevrən radius. Bunlar oldu radius. Necə üçbucaq oldu? Bərabər yanlı. Bərabər yanlı üçbucaqda təpədən çəkilən hündürlük həm mediandır, həm də təm böləndir. Bu median olduğuna görə çəkindiyi tərəfi yarı bölür. h də 2√6 2 də onda a h də olar 2√6 2. Deməli mən burdan a də tərəfini təyin edə bildim. Nəyə bərabər oldu? 2√2 + 2√2 bu da oldu 4√2. İndi mən kvadratın sahəsi ilə perimetrin tapa bilərəm. Kvadratın sahəsi nəyə bərabərdir? A kvadratı. Bu da olar 4 kök 6 2-nin kvadratı. 4-ün kvadratı 16-dır, kök 2-nin kvadratı 2-dir. 16-nı 2-yə vurdum elə də 32. Deməli bunun sahəsi bərabər oldu 32-yə. İndi perimetrin tapaq. Perimetr nəyə bərabər? 4 aya 4 4-ü də vururuq 4 kök 6 2-yə. Bu da elə də 16 kök 6 2. Perimetrinə tapdıq 16 kök 2. Deməli üçbucağa görə biz bunun tərəfin tapdıq, amma radiusa görə də tapa bilərdik. Deməli bizə verilən nədir? Xarici çəkilmiş çevrən radiusu, yəni böyük R. Er. Böyük R-i neçə verib 4. Deməli böyük R-in düsturu nəyə bərabər idi? A bölünsün 2 sinus 180 dərəcə bölünsün n-ə. R-i verib 4. 4 bərabərdir A bölünsün 2 vurulsun sinus Niyə 180 neçəyə böləcək 4-ə? Niyə? Çünki bu dörd bucaqlıdır. 180-i də 4-ə böləndə olar 45 dərəcə. Deməli n bizdə nəyə bərabər oldu? 4-ə. İndi bunu hesablayıb burdan a-nı tapaq. 4 bərabərdir a bölünsün 2 vurulsun sinus 45 dərəcədə nəçi alır? kök 2 bölünsün 2. Burda 2-lər imtiyazı getdi. Qaldı 4 bərabərdir a bölünsün kök 2-yə. Burdan a nəyə bərabər olur? 4-ü vuruq kök 2 oldu 4 kök 2. Tərəfi də bu şəkildə tapa bilər. Yəni fərqi yoxdur. Sizə hansı rahatdsa, onunla da tapa bilərsiz. Tərəfimiz oldu 4√2. Bu B aha radiusa görə tapdıq. Sonra sahəsini tapaq. 4√2-nin kvadratı bu da elədir 32. Perimetri nə idi? 4*4√2. Bu da elədir 16√2. Keçək C variantına. C variantında altıbucaqlı verilib. Altıbucaqlının perimetri ilə sahəsini tapmalıyıq. Altıbucaqlını çəkirəm. 1 2 3 4 5 bu da 6. Və bura mərkəzidir, O nöqtəsidir. Təpəyə çəkilib 6 verilib və tərəfə perpendikulyar çəkilib. Aha. Demə, təpəyə çəkilibsə bu nədir? Xarici çəkmiş çevrən radiusu, yəni böyük yer. Tərəfə çəkilibsə, bu da daxilə çəkmiş çevrən radiusu, yəni kiçik yer. Altıbucaqlının sahəsi necə taparıq? Ümumiyyətlə çoxbucaqlının sahəsi bərabərdir, yəni düzgün çoxbucaqlının sahəsi bərabərdir 1/2 a h vurulsun n-ə. Burada 1/2 a h bir dənə üçbucağın sahəsidir. Eyni zamanda həmin çoxbucaqlının bölündüyü üçbucaqların sayıdır. İndi bu altıbucaqlıdır. Altıbucaqlıca nçə dən üçbucaqə bölünür? 6-ya. Deməli n = 6-ya. Onda sahəni necə tapaq? 1/2 a * h * 6. Deməli bizə bu çoxbucaqlının tərəfi və onun apofemiyə, yəni h-ı lazımdır. Deməli radiusdan a-nı tapa bilərik. Böyük R verib bizə. Böyük R-ə bərabərdir a / 2 sinus 180 dərəcə / n-a. Onda r er neçədir? 6 bərabər olar a bölünsün 2 sinus 180 bölünsün e n-in yerinə nə yazırıq? 6. 180-i də 6-ya böləndə elə 30 dərəcə. Burdan 6 bərabərdir a bölünsün 2 vurulsun sinus 30 dərəcə nəyə alır? 1/2. Bunlar ixtisar gedəndə a buradan nəyə bərabər olar? 6 vurulsun 1-i oldu 6. Deməli bu çoxbucaqlının tərəfi nəyə bərabərilmiş? 6-ya. Tərəfin tapdıq, indi h-ni tapmalıyıq. Dediq çoxbucaqlının apofemi nəyə bərabərdir? Daxilə çəkilmiş çevrən radiusuna. Yəni burdan radiusu hesablayıb belə h-i tapa bilərik. Kiçik r-in düsturu nəyə bərabər idi? a bölünsün 2 tangens 180 dərəcə bölünsün n-ə. İndi r bərabər olar a bölünsün a-nı neçə tapdıq? 6 bölünsün 2 tangens N-in yerinə yazırıq 6, çünki 6 bucaqlıdır. 180-i 6-ya böləndə elyər 30 dərəcə. Burdan da R bərabər olar 6 bölünsün 2 vurulsun tangens 30 dərəcədə nəçi alır? kök 3 bölünsün 3. İndi bunu hesablayaq. Deməli R bərabərdir 6 bölünsün 2 * kök 3-ə bölürük 3-ə. İndi bunu bu şəkildə yazacam. 6 bu kəsr xətti nə deməkdir? Bölmə. Bölünsün nəyə? 2√3 üç, bölünsün 3-ə. İndi deməli kəsrə böləndə necə yazırdıq? Burdan yazım. Bölmə vurma ilə əvəz olunurdu. İkinci kəsrin surəti və məxrəci yerin dəyişir. Yəni 3 yuxarı qalxır, 2√3 də düşür məxrəcə. Burda 6 ilə 2 ixtisar gedər 2-yə. Burda 1 qalar, burada 3. 3ü 3-ə vurduq elədi 9 bölünsün √6-da 3-ə. İndi məxrəc irrasionaldır. Bunu irrasionallıqdan azad eləmək üçün qoşmasına vuruq. Həm sürətə, həm məxrəcə, yəni 9-u da vuruq kök altında 3-ə, kök 3-ü də vuruq kök 3-ə. Dey, bunları təzədən ixtisar aparmırıq ha? İxtisar aparsaq nə alarıq elə? 9 böl kök 3. Yenə yəni, əvvələ qayıtmış olaruq. Deməli, nəyin edirik? Məxrəci irrasionallıqdan azad eləyirik. 9-u vuruq kök 3-ə oldu 9 kök 3. Kök 3-ü də, də kök 3-ə vuraanda elədi 3. Bunları da 3-ə ixtisar apararam. Burda 1 qalar, burada 3. 3-ü vuranda kökdə 3-ü nə çevirir? 3√3. Deməli bunun r-ini nə aldım? 3√3. Aldı Deməli bizdə r nəyə bərabər idi? Elə h-a. Deməli bərabər oldu 3√3-ə. Bunu da tapdıq. İndi aparaq sahə düsturuna yerinə yazıb sahəni hesablayaq. Deməli S bərabər olar 1/2 vurulsun a-nı tapdıq 6, h-i tapdıq 3√3 vurulsun nəyə? 6-ya. Bu 6 nə idi? Neçədən 3 bucağa bölünübsə onun sayı. Bu da bərabərdir. Bunlar ixtisar gedər ikiyə. Burada 1 qalar, burada 3. 3i 3ə vurdum 9, ona vurdum 6-ya 54. Burada da köklük üçün var oldu 54 kök 63. Deməli sahəsi bərabər oldu 54 kök 63-ə. Perimetrini hesablayaq. Bunun bütün tərəfləri nədir? Bir-birinə bərabərdir. Tərəfin nələ tapmışıq? 6. Bütün tərəfləri 6-dır. Onda perimetri nəyə bərabər olar? Bunların uzunluqlarının cəmi, yəni 6 dənəsinin cəmi Onda da 6-nı vururam 6-ya bu da elə 36. Perimetrinə tapdım 36. Deməli bunun radiusa görə tərəfin tapıb yaza bildik. Ola bilsin ki, düstur yaddımızdan çıxıb. Yəni radiusun düsturu yaddımızda deyil, başqa cürdə tapa bilərik. O şəkildə də göstərim. Buraları silim. Deməli bizə verilib altıbucaqlı. Çəkirəm. Bu mərkəzidir, o nöqtəsidir. Bura 6-dır, bura da perpendikulyar. Deməli, altıbucaqlı dedik, 6 altı dənə üçbucağa bölünür. Hər üçbucağın biri də nədir? Düzgün üçbucaq, yəni bərabər tərəflidir. Yəni bütün e, üçbucaqlar bərabər tərəflidir. Onda bunun sahəsi nəyə bərabər olar? 6 dənə bərabər tərəfli üçbucağın sahəsinə. Bir dənə üçbucağın sahəsi a kvadrat kök 6 3 böl 4 dü, yəni bərabər tərəfli. Bu altıbucaqlıqda da 6 altı dənədir, də 6-nı vurarıq buna. Deməli sahəni bu şəkildə tapa bilərik. İndi tərəfini tapaq. Deməli bu bilirəm ki, o çoxbucaqlının mərkəzidir. Çoxbucaqlının mərkəzi daxilə və ya xarizə çəkmiş çevrənin mərkəzidir. Onda bu o adlandırım bunu A B C D E F olsun, burada H. Deməli AO radiusdur. OB-ni də birləşdirərəm. Bu da olar radius, xarici təkmiş çevran radius. Bura 6dsa burada oldu 6. Deməli onsuz bilirəm ki, 6 bucaqlı da bütün bucaqlar üç bucaqlar nədir? Bərabər tərəfli. Onda bunun təpə bucaqları olar 60. Bunu da necə təyin elədik? Bir də mərkəzi bucağı necə tapırıq? 360-ı bölürük 6-ya. Budan yer 60. Və bir də mərkəzi bucağı oldu 60 dərəcə. İndi burada bir dənə üçbucaq yaranıb. Bunu çəkirəm. Bunun təpə bucağı 60 dərəcədir. 2 dənə yan tərəfi də bir-birinə bərabərdir. Yəni 6 6-dır. Onda 2 bərabər tərəflidir. Təpə bucağı 60-dırsa, onda bu bərabər, daha doğrusu bərabər yanlıdır. Burax təpə bucağı 60dursa, deməli bu üçbucaq bərabər tərəflidir. Çünki 180-dan 60 çıxanda nəçi elir 120, bərabər yanlıqda da o cavab iki bucaqlar bərabərdir. 120-ni də iki yerə böləndə eliyər yer 60 60. Deməli bu üçbucaq necə oldu? Bərabər tərəflidir. Deməli burdan da OH şəklidir. Deməli bərabər tərəfli üçbucaqda təpədən çəkilən hündürlük həm mediandır, həm təmbələn. Bu median olduğuna görə çəkildiyi tərəfi neyin elir? Yarı bölür. Bura hdı. Bura olacaq yarı yarı, yəni ikisi də bir-birinə bərabərdir. Təmbelən olduğuna görə də çıxdığı bucağı neyinir? Yarı bölür. Bura 60 idi, yarı bölünür olar 30 30. Bura da oldu 30, bura da oldu 30. Deməli burada bir dənə düzbucaqlı üçbucaq yaranıb. Düzbucaqlı üçbucağa görə bunun h b-sini taparam, yəni katetin, h b-ni tapsam a h-ı da tapıram. Sonra ab tərəfin tapa bilərəm də. Demə 30 dərəcə bucaq qarşısındakı katet hipotenuzun yarısına bərabərdir. Demə 30-un qarşısındakı katet HB-dir. Hipotenuz da 6-dır. 6-nın yarısı nəyə bərabər? 3. Bunu təyin elədim oldu 3. HB də AH-a bərabərdir mediana görə. Bu da oldu 3. Demə AB tərəfinin uzunluğu nəyə bərabər oldu? 3 + 3 bu da elədi 6. Demə tapdım. Üçbucağın tərəfini tapdım. Yəni oturacağını bu üçbucağın oturacağı ilə altıbucaqlığın tərəfidir də. Gətirim indi burada yerinə qoyum, tapım. S bərabərdir 6 vurulsun 6-nın kvadratı, yəni 36 vurulsun kök 6 3 bölünsün 4-ə. Bunları 4-ə ixtisar apararam, burada 1 qalır, burada 9. 6-nı vurdum 9-u 54, onu da vurdum kök 3-sə oldu 54 kök 6 3. Sahəni tapdım, bayaq da belə tapmışdıq. Bir dənə qaldı perimetr. Perimetr də nəyə bərabərdir? Altıbucaqlı da, yəni düzgün altıbucaqlı da 6a-ya. Altı Ağı tapmışam 6. 6-nı vururam 6-ya oldu 36. Perimetri də oldu 36. Yəni sizə hansı rahatsa, radiusla və ya da üçbucağa görə ona görə də tapa bilərsiniz. Yəni fərqi yoxdur. İkisi də eyni cavaba gəlir çıxır. Keçə çalışma 7-yə. Nə çalışma 7 nə deyir? Digər şəkildəki düzgün çoxbucaqlının perimetrini və sahəsini tapın. Həm perimetrin tapmalıyıq, həm də sahəsini. O nöqtəsi çoxbucaqlının mərkəzidir və bizə verilən çoxbucaqlının hər biri də düzgün, yəni bütün tərəfləri və bütün bucaqları bir-birinə bərabərdir. A variantına baxırıq. A variantında verilib altıbucaqlı. Altıbucaqlını çəkirəm. Bu O nöqtəsi onun mərkəzidir və təpə ilə birləşdirilib. Bunun da 7 verilib bizə. Deməli, altıbucaqlının sahəsini tapmaq üçün iki cür tapa bilərik. Ya üçbucağa görə, ya da ki radiusa görə. İkisini də göstərəcəm. Sizə hansı rahatsa onunla da öyrənə bilərsiniz. Deməli, altıbucaqlının ümumiyyətlə, yəni çoxbucaqlının sahəsi nəyə bərabərdir? 1/2 a h vurulsun n-ə. Burada a çoxbucaqlının tərəfidir, h sonun apofemidir. Deməli, biz bunu tapmaq üçün bizə nə lazımdır? Tərəf lazımdır, Bir də apofem lazımdır, yəni h lazımdır. İndi onu necə taparım? Deməli O-dan çəkib təpəyə. Deməli təpəyə çəkibsə bu xarici çəkimi çevrənin radiusu, yəni böyük R. Böyük R-nə bərabərdir 7-yə. Böyük R-dən istifadə eləyərək mən bunun a tərəfini tapa bilərəm. Böyük R-in düsturu nəyə bərabər idi? a bölünsün 2 sinus 180 dərəcə bölünsün n-ə. İndi burdan tapaq. Deməli r-i verib bizə 7. 7 bərabərdir a bölünsün 2 sinus n-in yerinə nə yazacağıq? 6, çünki bu 6 bucaqlıdır. Yəni n bərabərdir 6-ya. 180 bölünsün 6 buda elə 30 dərəcə. 7 bərabərdir a bölünsün 2 vurulsun sinus 30 dərəcədə nəçi alır? 1/2. Yazaq 2 vurulsun 1/2-a. Burda 2-lər ixtisar getdi. Nə qaldı 7 bərabərdir a bölünsün 1-ə. Anı 1-ə böləndə eliyər a. Deməli a nəyə bərabər oldu? 7-yə. Deməli bu çoxbucaqlının tərəfinin tapdıq, oldu 7. Deməli yadımızda saxlayırıq ki, düzgün çoxbucaqlının, daha dörd düzgün altıbucaqlının tərəfi xarici çəkmiş çevrən radiusuna bərabərdir. Bu həmişə belədir. Xarici çəkmiş çevrən radiusu bərabərdir tərəfə. Yəni 7 7 ikisi də eynidir. İndi bunu tapdıq, tərəfin 7-dir. İndi bir dənə qaldı h-ı tapmaq. H-ı necə taparıq? Deməli, çoxbucaqlının apofemi nə idi? Təpə e, mərkəzindən tərəfə endirilən perpendikulyar. Bu apofem idi. Həm də mərkəzdən tərəfə çəkilən nə idi? Ha, daxilə çəkmikli çevrən radius, yəni kiçik r. Er. Deməli, kiçik r də h-a bərabərdir. Burdan r-i tapsam elə h-ı tapmış oluram. Deməli R nəyə bərabər idi? A bölünsün 2 tangens 180 dərəcə bölünsün N-ə. Deməli onda R bərabər olar. R-i tapsam elə H tapıram. Çünki H nəyə bərabərdir R-ə? Aha. R bərabərdir A-nı neçə tapdıq? 7 bölünsün 2 tangens 180 bölünsün N. N də 6-dır. 180-i 6-ya böləndə elə 30 dərəcə. Buradan r bərabərdir 7 bölünsün 2 vurulsun tangens 30 dərəcə neçə alır? kökdə 3 bölünsün 3. İndi hesablayaq. r bərabərdir 7 bölünsün 2ni vuruq kökdə üçsə oldu 2 kökdə üç bölünsün 3. Bunu da bu şəkildə yazacam. 7 kəsr xətti nə deməkdir? Bölmə. Bölməni belə yazıram. bölünsün 2 kökdə üç bölünsün üçsə. Kəsri böləndə bölmə vurma ilə əvəz olunur. İkinci kəsrin surət və məxrəci yerini dəyişir. Nə 7-ni 3-ə vurdum, elədir 21 bölünsün 2 kök 3-ə. İndi görürəm məxrəc irrasional ədəddir. Bunu irrasionallıqdan azad eləmək istəyirəm. Nə edirəm? Kəsrin sürət və məxrəcini bunun qoşmasına vururam. Yəni 21-i də vururuq 2 kök 3-ə, 2 kök 3-ü də, də vurul 2 kök 3-ə. Bu da bərabər olur. 21-i vuranda 2 kök 3-ə. Hələ ki bu şəkildə saxlayıram. Vurmuram. 2-ni 2-yə vurdum 4 köklü 3 köklü 3ə vuranda elədir 3. Özüm belə saxladım ki, burdan rahat ixtisar aparım. Yəni vurub da aparma olardı, fərqi yoxdur. Deməli, burada 21-nə 3 ixtisar gedər 3sə. Burada 1 qalar, burada 7. 2-nə də 4 gedər 2-yə. Burada 2 qalar, burada 1. Deməli, 7-ni vurdum 1-ə 1, bir. onu da köklü 3-ə vurdum, oldu 7 köklü 3 bölünsünəyə 2. Deməli, bunun h-nı da, yəni kiçik radiusunu 7 köklü 3 tapdım. Bu da elə nəyə bərabərdir h-a? oldu 7 kökdə 3 bölünsün 2-yə. İndi sahə nəyə bərabər olar? 1/2 vurulsun a, a-nı nəcə tapdıq? 7 vurulsun h-ı nəcə tapdıq? 7 kökdə 3 bölünsün 2 vurulsun n nədir? Altıbucaqlıdır, 6 altı dənə üçbucağa bölünüb, olacaq 6. Yəni üçbucaqların sayı. Bərabərdir. Bunu hesablayım. Demə, burada 6 ilə 2-ni 2-yə ixtisar apararam. Burada 1 qalar, burada qaldı 3. Surətimdə nə qaldı? 7 vur, * 7 = 3, 49-u 3-ə vuranda elə 147. Burada da bir dənə kök altı 3-üm var. Oldu 147 kök altı 3 bölünsün. Məxrəcimdə nə qaldı? Bir dənə 2. Deməli sahəsi buna bərabər oldu. S-i tapdıq 147 kök altı 3 bölünsün 2-yə. İndi perimetrin tapaq. Soqbu altıbucaqlının perimetri nəyə bərabərdir? Bütün tərəflərin uzunluqlarının cəmi, bir tərəfi də 7-dir. Onda nə olar? P bərabərdir 6 a-ya. 6-nı da vurarıq 7-yə, budur elədi 42. Perimetri də bərabər oldu 42. Aha, perimetrinə tapdıq. Deməli biz bunu radiusa görə təyin elədik. Deməli radiusu da yaza bilərik. Ola bilsin ki, radius düsturu yadımızdan çıxıb. Necə yazarıq? Buranı silirəm. Altıbucaqlının təzədən seçirəm. Deməli, altıbucaqlının bu mərkəzidir. Bu da verilib bizə 7. Altıbucaqlı dedik 6 altı dənə bərabər tərəfli üçbucağa bölünür. Deməli, bir dənə üçbucağın sahəsini tapıb 6-ya vursaq, bu altıbucaqlının sahəsini tapmış oluruq. Çünki altıbucaqlının sahəsi bölündüyü üçbucaqların sahələrinin cəminə bərabərdir. Yəni S bərabər olar 6 vurulun Bir dənə bərabər tərəfli üçbucağın sahəsi nədir? A kvadrat kök 6 3 bölünsün 4. Və altıbucağın sahəsini bununla tapacayıq. Amma bizə əvvəlcə nə lazımdır? A, ah, yəni tərəf. Tərəfi necə tapaırıq? Deməli bunu birləşdirdim. Bura nədir? Mərkəzi bucaq. Mərkəzi bucağı necə tapırdım? 360 bölünsün n-ə. Bizdə də 6-dır, bölərik 6-ya. Bu da eləyər 60 dərəcə. Deməli bu oldu 60 dərəcə. Deməli O Bu çoxbucaqlının mərkəzidir. Çoxbucaqlının mərkəzi daxilə və ya da xaricə çəkmə çevrənin mərkəzidir. Onda bu buna adlandırım. O aynən OB nə olar radius. Deməli bunlar bir-birinə bərabərdir. Deməli mən bu üçbucaqdan istifadə edərək tərəfi tapa bilərəm. Deməli üçbucağın iki tərəfi bərabərdir. Onlar arasındakı bucaq 60 dərəcədir. Deməli bu üçbucaq bərabər tərəflidir. Bütün bucaqları olacaq 60 dərəcə bu üçbucağı çəkirəm 7 7 bura a-dır bura da b -di. aha indi bunun tərəfin çəkmək üçün bir dənə hündürlük, daha dörd tərəfin tapmaq üçün bir dənə hündürlük çəkirəm. Bərabər tərəfli üçbucaqda təpədən çəkilən hündürlük həm mediyandır, həm də təm böləndir. Bu median olduğuna görə çəkilən tərəfi yarı böləcək. Təm bölən olduğuna görə də çıxdığı bucağı yarı bölür. Çıxdığı bucaq nədir? 60 dərəcədir. Bu da olacaq 30 30 Burda bir dənə düzbucaqlı üçbucaq yarandı. Deməli bu bucaq 30 dərəcədirsə, bura da olar 60 dərəcə. İti bucaqların cəmi neçə dərəcədir? 90 dərəcə. Əslində heç buna ehtiyac yox idi. Deməli, diqqətlə baxsaq ki, bu dedik nədir? E, bərabər tərəfli üçbucaq. Bucaqları neçə dərəcədə? 60 dərəcə. AOB AO, bərabərdir o da AB-yə. Deməli OB ilə AO 7dirsə, AB də nə olar? 7. Elə burdan tərəfi tapdım. Heç buna ehtiyac yox. Amma burdan da tapa bilərdik, fərqi yoxdur. Necə tapardıq? 60 30 dərəcəyə bucaq qarşısında kater ipun uzunluğunun yarısına bərabərdir. Deməlik 7 idi, bunun yarısını eləyir 3.5. Bu median olduğuna görə bu tərəflər də bərabərdir. Bura da onlar 3.5, AB-nə onlar 7. Heç buna ehtiyac yoxdur, burdan elə birbaşa görünürdü. Bu da 7 idi. Deməli tərəfi tapdıq 7. İndi aparıb sahəni qoyaq hesablayaq. Demə, sahə düsturumuz nəyə bərabər idi? 6 * a² * kök3 bölünsün də. a-nı tapdıq 7. Yetdi. 7-nin kvadratı elədi 49. Vurulsun kök3 bölünsün 4-ə. Bunlar 2-i ixtisar getdi. Burda 2 qaldı, burda 3. Üç. 3-ü vurdum 149 e, elədi 147. Onu da vurdum 3-ə oldu 147 kökdə 3 bölünsün 2-yə. Bu oldu sahəmiz. Bəyəqdə bu şəkildə tapmışdıq. Perimetr də nəyə bərabər idi? Bütün tərəflərin uzunluqlarının cəmi. Bunda bütün tərəfi 7-dir. Yəni p də bərabər olar 6 vuruqlusun 7-yə, bu da deyir 42. Bunu da tapdıq. p bərabər oldu 42-yə, s də bərabər oldu 147 kök3 bölünsün 2. B variantına baxırıq. Mə B variantına bizə neçə bucaq verilib? 1 2 3 4 5 6 7 8. 8 bucaqlıdır. Çəkin 1 2 3 4 5 6 7 və 8. O nöqtəsi, yəni mərkəzi nöqtəsidir və bura ilə birləşdir. Verilib 11 Deməli bu 8 bucaqlının sahəsi ilə perimetrin tapmalıyıq. Yazıram S 8 bucaqlı, bir də perimetr, sahə və perimetr. Demə 8 bucaqlının sahəsini necə taparıq? 8 bucaqlı 8 dənə üçbucağa bölünür. Bu üçbucaqların sahələrinin cəmi 8 bucaqlının sahəsinə bərabərdir. Demə 8 bucaqlının sahəsini tapmaq üçün bir dənə üçbucağın sahəsini taparıq, sonra 8-ə vurarıq və 8 bucaqlının sahəsini tapmış olarız. Deməli, əvvəlcə bir dənə üçbucağın sahəsini tapmalıyıq. Onu da birləşdirirəm bu təpə ilə. Adlandırırıq. Bura olsun A, bura da olsun B. İndi OA nədir? Xarici çəkilmiş çevrən radius. OB nədir? Bu da xarici çəkilmiş çevrən radius. Bura 11-dirsə, bura da olar 11. Deməli, bu üçbucaq necə oldu? Bərabər yanlı üçbucaq. İndi sahə tapmaq üçün deməli, burada təpədəki bucaq olsa, iki tərəf, onlar arasındakı bucaq olsa, deməli mən sahəni tapa bilərəm. Sahənin hansı düsturuna görə iki tərəf, onlar arasındakı bucağın sinusun hasinin yarısı ilə. Deməli mən bu bucağı tapmalıyam. Deməli bir dənə mərkəzi bucağı necə tapırdım? 360 dərəcə bölünsün n ilə. Bizdə n nədir? 8, çünki bu 8 bucaqlıdır. Deməli 360-ı bölərik 8-ə, bu da elə 45. Deməli bu təpə bucağı oldu 45. İki tərəf var, arasındakı bucaq var, mən sahəni tapa bilərəm. Onda S üçbucağın sahəsi nəyə bərabər, bərabər olar? tərəf iki tərəf onlar arasındakı bucağın sinusunun hasilinin yarısı bərabərdir 11 vurulsun 11 vurulsun sinus 45 dərəcədə nəçi alır kök 2 bölünsün 2 bölünsün 2 11-i 11-ə vuranda oldu 121 burdan yaz 11-i 11-ə vuranda 121 onu kök 2-yə vuranda onlar 121 kök 2 bölünsün 2 var bir də məxrəcdə nə var bölünsün 2 Bu da bərabərdir. 121 kök 2 bölünsün 2. Bu bölməni kəsr xəttini bölmə ilə əvəz edirəm. Bölürük 2-yə. Bu məxrəci nədir? 1-dir. İndi kəsri kəsrlə böləndə surət ikinci e, kəsrin surət və məxrəci dəyişir. Bölmə də vurma ilə əvəz olunur. Yəni bu şəkildə. İndi burda nəyə bərabər olar? 121 kök 2 bölünsün 2-ni çevirdim 4. Deməli bir dənə üçbucaqın sahəsi nəyə bərabər oldu? 121 kök 2 bölünsün 4-ə. İndi 8 bucaqlıdır. Deməli sahəsi nəyə bərabər olar? 8 vurulsun bir dənə üçbucağın sahəsinə. Bərabərdir 8 vurulsun bir dənə üçbucağın sahəsinə aldığımız 121 kök 2 bölünsün 4-ə. Bunlar ixtisar gedər. 4-ə. Burada qalar 1, burada qaldı 2. 121-i də 2-yə vuranda eləyir 242, burada da var kök 2. Məsahəsi nəyə bərabər oldu? 242 kök 6 də 2-yə. Bunun sahəsini tapdıq. 242 kök 2. İndi perimetrin tapmalıyıq. Perimetrin tapmaq üçün bizə nə lazımdır? Tərəf. Tərəfi necə tapa bilərik? Böyük radiusun düsturundan. Böyük radiusumuz, böyük radius dediyim, yəni böyük R ilə işarə olunan, böyük R-in düsturu nəyə bərabər idi? Yəni xarici çəkmiş çevrən radius. R er bərabər idi a bölünsün 2 sinus 180 dərəcə bölünsün n-ə. Deməli r-i verib bizə 11. 11 bərabərdir a bölünsün 2 sinus 180 dərəcə bölünsün n nədir bizdə 8. 8. Deməli 8 bucaqlıdır nimiz olur 8. Deməli buradan 11 bərabərdir a bölünsün 2 sinus 180-i 8-ə böləndə demə 180-i 8-ə böləndə 2 dəfə oldu 16, 2 sıfır gəldi. 2 dəfə 16 4 yerləşmir və vergül atdım. Oldu 5, aha. Deməli 188-i 8-ə böləndə elədik 22,5 dərəcə. Buraları siny. Və biz sinus 22,5 dərəcənin qiymətini bilmirik. Yəni bunu bu şəkildə hesablaya bilmirik. Bizə sinusun məlum olan dərəcələri 30 dərəcədir, 45 dərəcədir, 60 və s. Amma 22.5 dərəcəni hesablaya bilmirik. Bunu ancaq hesablayıcı ilə hesablaya bilərik. Hesablayıcını açım. Deməli bizə nə verilib? Sinus 22.5 dərəcə. Deməli yazıram burdan 22.5 dərəcə sinus. Gördüyümüz kimi sinus 22.5 dərəcədə bu qiymətə bərabər. Yəni çox uzundur. İndi deməli burdan a nəyə bərabər olur? 11 vurulsun 2 sinus 22,5 dərəcə. Burdan da a bərabərdir 11-i 22-yə vurduq 22 * sinus 22,5 dərəcəyə. Deməli, onda a bərabər olar. Demə sinus 22,5 dərəcədə bu qiyməti alır. Burdan da bura kimi götürəyik. 8-dən sonra gəlib 2. Demə yuvarlaqlaşdıranda elə nə olacaq? 0,38. Özündən sonra e, 2 1 0 1 2 3 4 gələndə ədəd olduğu kimi qalır. Sonrakılar sıfırlanır. Amma özündən 8-dən sonra gələn ədəd əgər 5 6 7 8 9 olarsa, ədədin özü 1 vahid artardı, olar 9. Amma 2 gəlib, yəni bunu təqribən 0.38 götürə bilərik. Yazaq 22 vurulsun sinüs 22.5 dərəcənin götürdüyü 0.38. Amma bunu yuvarlaqlaşdırdıq, bu da təqribən bərabər olacaq. Onda a da təqribən bərabər olur. 22-ni də vururuq 0,38-ə. Əvvəlcə 22-ni vuraq 38-ə, sonra vergülü atarıq, 2 dənə ədəd əvvələ. Oldu 6 yazdım bir yadda, 16 də bir 17, oldu 66. Toplayanda 6, 3 yazdım bir yadda, 7 o da bir 8. Vergül iki rəqəmdən əvvəldə ikilə. Oldu təqribən 0,36. Deməli bunun tərəfini təqribən tapdıq 8,36. İndi biz nəyi hesablamaydı? Perimetri. Perimetr də nəyə bərabər olar? Bu düzgün fiqurdur. Yəni bütün tərəfləri bir-birinə bərabərdir. Yəni a + a, yəni 8 tərəfin cəmi, yəni 8a. 8-i də vurarıq. a-nı necə tapdıq? 8.36. Bu da bərabərdir. 836-nı vuraq 8-ə, sonra vergülü atarıq. 8 yazdım. 4 yadda. 24, o da 4. Elədi 28. 8 yazdım. 2 yadda. 64 o da 2 ilə də 68 Veya, cür, əvvəldir, ,2 ilə rəqəmdən əvvəldə ikisini atdım. Oldu 68,88. Yəni perimetri, bunun perimetrin təqribən tapdıq 68,88. Əslində bu deyil, sadəcə təqribən tapdıq. Çünki bunun qiymətini bilmirik. 1 metrində yəni, çox uzundu. Yəni təqribən götürdük. Bu şəkildə də qalır. Keçirək çalışma, daha doğrusu 7-nin C variantına Deməli, 7-nin C variantında bizə neçə bucaqlı verilib? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. 12 bucaqlıdır. Biz bu 12 bucağın sahəsini və perimetrin tapmalıyıq. Deməli, bu 12 bucaqlıdırsa, 12 dənə üçbucağa bölünüb. O üçbucaqların sahələrinin cəmi bizə verir 12 bucaqlının sahəsi. Deməli, bir dənə üçbucağın sahəsini tapıb 12-yə vuracağıq. Yəni 12 bucaqlın sahəsini hesablamaq üçün. Deməli bunu bir dənə e, üçbucağın sahəsini tapmalıyıq. Və 12 bucaqlı mən çəkmirəm, burdan göstərəcəm. Bunu da birləşdirirəm bu təpə ilə. Onda burada adlandırım. A-dı B-dir. OA nədir? Radiusdur xarici təkmiş çevrənin radiusudur. OB nə olar? Bu da xarici çəkilmiş çevrənin radiusudur. OA, OB-ni verib bizə 9. Onda OA dollar 9, OB də dollar 9. Sadəcə üçbucağı çəkəcəm burada. O'du, adı B-dir. Deməli, bunları tapdıq 9. Radiusdu bir-birinə bərabərdir. İndi bu üçbucağın sahəsini hesablamaq üçün təpə bucağı olsa tapa bilərik. Deməli, biz bunun nəyin tapmalıyıq? Təpə bucağını. Deməli, bir dənə mərkəzi bucağı tapmalıyıq. Bir dənə mərkəzi bucağını necə tapırdıq? 360 bölünsün n ilə. İndi bizdə nədir? 360 bölünsün 12. 12 bucaqlıdır, 12-yə bölürük. Bu dəngil 30 dərəcə. Deməli, bura oldu 30 dərəcə. İndi bunun sahəsi nəyə bərabərdir? Tərəf, iki tərəf, onlar arasındakı bucağın sinusun hasilin yarısı. Yəni 9 vur, * 9 * sinus 30 dərəcə bölünsün 2-yə. Bu da bərabərdir 9 * 9, sinus 30 dərəcə nəçi alır? 1/2. Bunu bu şəkildə yazım. 1/2-ni belə yazacam. Bu 2 nə deməkdir? 1/2. 9 vurulsun 9 vurulsun sinus 30 dərəcə. Bu hara vurulur surətə, yəni eyni şeydir. Bərabərdir. Deməli ixtisar getmir. 9u 9a vuran da 81, o da vuruldu surətə bölünsün ki, sinus 30 dərəcə nəyis alır? 1/2. 2-ni 2-yə vuran da eləyər 4. Oldu 81 bölünsün 4. Deməli bir dənə üçbucağın sahəsi nəyə bərabər oldu? 4/81-ə. Biz də indi 12 bucaqlının sahəsini tapmaq istəyirik. Nə bir dənə üçbucağın sahəsi nəyə vuracaq? 12. Onda 12 bucaqlının sahəsi bərabər olar 12 vurulsun bir dənə üçbucağın sahəsinə almışıq 4də 81. Bunlar ixtisar gedər 4-ə. Burada 1 qalır, burada 3. 3 də 81-ə vuranda elədik 243. Deməli sahəsi bərabər oldu 243-ə. Sahəsini tapdıq. İndi perimetrin tapmalıyıq. Perimetrin tapmaq üçün bizə nə lazımdır? Tərəf. Deməli bunun perimetri nəyə bərabər olar? 12 dənə tərəfin cəmi Bütün tərəflər də bir-birinə bərabərdir. O da onlar 12a-ya. Yəni bir dən tərəfin a ilə işarə elədik. İndi tərəfin tapaq. Tərəfin necə tapaq? Radiusdan tapa bilərik. Böyük R verilib bizə. Böyük R nəyə bərabər idi? a bölünsün 2 sinus 180 dərəcə bölünsün n-ə. Aha. Deməli R bizdə necə 9 yazırıq. 9 bərabərdir a bölünsün 2 sinus 180 bölünsün n, yəni 180 bölünsün 12-yə. 180 da 12-yə böləndə eləyər 15 dərəcə. Yəni sadə 9 bərabərdir a bölünsün 2 sinus 15 dərəcəyə. Burdan a nəyə bərabərdir? 9-u vururuq məxrəcə, yəni 9 vur 2 vur sinus 15 dərəcə. 9 2-yə vuranda elədi 18. Burda da nə var? Sinus 15 dərəcə. Sinus 15 dərəcənin qiymətini yenə bilmirik. Yəni bu şəkildə hesablay bilmərik. Hesablayıcı ilə ancaq hesablaya bilərik. Baxaq görək sinus 15 dərəcədə neçə qiymətini alır? 15 dərəcə sinus. Deməli sinus 15 dərəcədə bu qiyməti alır. Yəni çox uzun bir qiymətdir. İndi bunu necə yazacağıq? Deməli bura kimi yuvarlaqlaşdırsaq, 5-dən sonra 8 gəlib, demə bu 1 vahid artacaq. Olacaq 26. Olur 0.26. Yəni a = 18 * 0.26-ya. Əvvəlcə 18-i vururam 6-ya, sonra da vergülə ataram. 18-i vururam 26-ya. 8 yazdım, 4 yadda. Elədir 6 o da 40. 6 yazdım, 1 yadda, 2 o da 13. 864. İndi 2 dənədir. Demə atacağam bu şəkildə. 4.68. Yəni vergül nə vaxt başlayıb? 2 dənə ədəddən əvvəl. Demə 2-nəsin atdım. Yəni 2 rəqəm əvvələ vergülümü qoydum. Oldu 4.68. Biz nəyi tapdıq? Tərəfi tapdıq. İndi perimetrin tapmalıyıq bunun. Mən perimetri nəyə bərabər olar? 12 vurulsun. Amma perimetri təqribən bərabər olar. Bunu biz təqribi götürdük. Bu nə olacaq təqribi? Onda bizim perimetr təqribən bərabər olacaq 12 vurulsun 4.68-ə. Əvvəlcə 12-ni vuraq 468-ə, sonra da vergül atarıq. Yəni 468 * 12. 6 yazdım bir yadda, 3 yazdım bir yadda, 8 onda 19. 8 6 bu da 4. Toplasam 6, 1 yazdım bir yadda, 15 onda 1 elədi 16 yazdım bir yadda, 4 onda 15. Deməli vergül 2 rəqəm əvvəldə, ikisini atdım. Deməli perimetrimiz təqribən bərabər olur 56,116-ya. Bunu yuvarlaqlaşdırsam, 6-dan sonra nə gəlir? 1. Deməli, olduğu kimi qalacaq oldu 56. Perimetri də tapdıq, təqribən 56. Keçək çalışma 8-ə. Çalışma 8-i keçməzdən əvvəl burada bir şey deyim. Deməli, biz burdan tərəfin radiusa görə tapdıq. Amma ola bilsin ki, radius düsturunu yadımızdan çıxıb, bunu suz da tapa bilərik, necə? Yəni onu da göstərim. Buraları silirəm. Deməli bizim üçbucaq budur. Bunun tərəflərini müəyyən elədik və təpə bucağını da tapmışdıq. Bir dənə bunu yəki çəkək, qoy rahat görək. Aha. Deməli bura o'dur. Bura 9-dur, bura B-dir, bura 9-dur, bura da A-dır. Təpə bucağı da neçə dərəcədir? 30 dərəcədir. Bu necə üçbucaqdır? Bərabər yanlı üçbucaq. Deməli mən əvvəlcə buradan bir dənə hündürlük çəkərəm. Bərabəryanlı üçbucaqda təpədən çəkilən hündürlük nədir? Həm mediandır, həm tənbələn. Bu median olduğuna görə çəkilənli tərəfi yarı bölür. Bura da bir yana h deyirəm. Tənbələn olduğuna görə də çıxdığı bucağın eynilər yarı bölür. Bura da olacaq 15 15 37 oldu 15 15. İndi mən AH-ı tapsam, həm də BH-ı tapmış oluram. Çünki bir-birinə bərabərdir və ikisini toplayıb AB-ni taparam da Deməli burada bir dən düzbucaqlı üçbucaq əmələ gəlib. Burdan h a-nı tapmaq istəyirəm. Bu 15 dərəcədir. Bura neçəniyə 75 dərəcə, yəni ikisinin cəmi neçə dərəcədir? 90 dərəcə. Amma bunlardan bir şey yaza bilmirəm. Yəni 30 60 dərəcə olsaydı, onların xüsusiyyətindən istifadə eləy bilərdim. Amma bundan istifadə eləy bilmirəm. İndi nə edəcəm? Düzbucaqlı üçbucaqda iti bucağın sinusu nəyə bərabərdir? qarşısındakı katetin hipotenuzuna olan nisbət. Bunun qarşısındakı katet nədir? HA-dır. Hipotenuz nədir? OA. Onda sinus 15 dərəcə nəyə bərabər olar? HA bölünsün OA-ya. HA-nı bilmirəm. Aşağıdan yazım, qarışmasın. Deməli, sinüs 15 dərəcəni əvvəlcə hesablayaq. Sinüs 15 dərəcəni bayaq hesabladıq. Bu şəkildə idi. Bunu yuvarlaqlaşdırsa nə götürdük? 0,26. Bu da bərabərdir HA-nı bilmirəm. Bölünsün OA. OA neçə idi bizdə? 9. Onda HA nəyə bərabər olar? 0,26 vurulsun 9-a. Burdan da HA bərabər 0,26-nı vurmaq üçün vurmalıydı 9-a. Əvvəlcə 26 vurax 9-a. 4 yazdığı 5 yadda 18 o da 5 elədik 234. 2 dənədir, yəni 1 2. Demə vergi haldıq bura. Bu da oldu 2,34. Demə h-anı tapdıq 2,34. Onda bh nəyə bərabər olar? Bu da olar 2,34. Niyə? Çünki median idi. Bu median idi, çəkilli tərəfi yarı bölüdü. Onda ab tərəfinin uzunluğu nəyə bərabər olar? 2,34 + 2,34. Bu da bərabər olar 4,68. Yəni bu şəkildə tapa bildik. Yəni radiussuz da tapa bilərik, radiusdan da tapa bilərik, fərq yoxdur. Sizə hansı rahatsa onunla da hesablaya bilərsiz. Son perimetrinə tapmasını nəyəyirik? 12-ni vurarıq 4 * 168-ə və buradan da təqribən 56-ya bərabər olduğunu tapmış olarıq. Keçək indi çalışma 8-ə. Deməli, çalışma 8-də Tərəfinin uzunluğu verilmiş, düzgün çoxbucaqlının sahəsini hesablayın. Şəkildə O nöqtəsi düzgün çoxbucaqlının mərkəzidir. Deməli, sahəsini tapmalıyıq burdakıların. A variantında bizə neçə bucaqlı verilib? 1 2 3 4 5 6 7 8. Deməli, bu 8 bucaqlının sahəsini tapmalıyıq. 8 bucaqlının çəkirəm 1 2 3 4 5 6 7 bu da 8. Bu O nöqtəsidir, mərkəzidir. O-dan tərəfə bir dən perpendikulyar çəkilib, yəni h. Və tərəfini də bizə verib 8. Bütün tərəfləri bir-birinə bərabərdir. Yəni bütün tərəfləri 8-dir. Çünki necə? Çoxbucaqlıdır, düzgün. Və düzgün çoxbucaqlının sahəsini necə tapırıq? İki cür yazacam yenə. Bir dəfə radiusa görə, bir dəfə də üçbucağın yəni xassəsinə görə. Deməli, ümumiyyətlə çoxbucaqlının sahəsi bərabərdir 1/2 a h vurulsun n-ə. Bu nə idi? Bir dənə üçbucağın sahəsi, bu isə üçbucaqların sayı. İndi 8 bucaqlı da neçədən üçbucaqı? Əvvəlcə 8 dənə. Deməli, n = 8-ə. İndi biz a-nı, a-nı verib bizə tərəf var. Bir dənə qalır bu çoxbucaqlının apofemi. Çoxbucaqlının apofemi nə idi? Daxilə çəkilmiş çevrənin radiusu. Yəni görürük ki, mərkəzdən tərəfə çəkilən Mərkəzdən tərəfə çəkilən xar, e, daxilə çəkimiş çevrən radiusudur. Əgər mərkəzdən təpəyə çəkilsə, bu nə olur? Xarici çəkimiş çevrən radiusu, yəni böyük R. Er. İndi bizə tərəfə çəkilib. Deməli bu nədir? Daxilə çəkimiş çevrən radiusudur. Bəs çoxbucaqlının apofemi nə idi? Mərkəzindən tərəfə endirilmiş perpendikulyar. Görürsüz, ikisi də üst-üstə düşüb. R ilə h. Deməli xarici çəkimiş çevrən yox. Daha doğrusu daxilə çə e, daxilə çəkimiş çevrən radiusu apofemə bərabərdir. Bu ikisi bir-birinə bərabərdir. H-ı tapmaq üçün r-i taparıq. r-i nə tapsaq o da h-a bərabərdir, çünki bunlar bir-birinə bərabərdir. Deməli biz r-i tapaq. r er nəyə bərabərdir? a bölünsün 2 tangens 180 dərəcə bölünsün n-ə. Deməli r er bərabərdir a-nı bizə verib 8 bölünsün 2 tangens. Bizdə neçə bucaqlı idi bu? 8 bucaqlıdır. Deməli e n-in yerinə nə yazacağıq? 8. Yəni 180 bölünsün 8. Burdan r bərabərdir 8 bölünsün 2 vurulsun. 180-i 8-ə böləndə elədi 22.5 dərəcə. Aha. İndi buradan r nəyə bərabərdir? 8-lə 2-ni ixtisar apararam 2-yə. Burada 1 qalar, burada 4. Deməli olar 4 bölünsün 22.5 dərəcə tangens yoxdan çıxdı. Bunun tangensini də yazım. Tangens 22.5 dərəcəni bilmirik. Yəni tangens bizə məlum olan dərəcələri, yəni birliklərimiz 30 dərəcə, 45 dərəcə, 60 dərəcə və s.dir. Deməli bunu yenə hesablayacağını hesablayacağıq. Açıram hesablayıcını. Tangens 22.5 dərəcə. 22.5 burdan da tangens. Tangens 22.5 dərəcədə bu qiymətə bərabərdir. Bunu yuvarlaqlaşdırıram. 1-dən sonra 4 gəlib, deməli özü kimi qalacaq. Oca 0,41. Yazdım bu da. R də təqribən bərabər olacaq, çünki bunu yuvarlaqlaşdırdıq. 4 bölünsün 0,41-ə. Deməli bizdə R nə idi? Həm də h idi, bu çoxbucaqlının apofemi. Onda bu da nəyə bərabər olacaq? Təqribən bərabər olacaq 4 bölünsün 0,41-ə. Bunu təyin elədik. İndi aparıb yerində yazıb sahəni hesablayaq. Məsahəmiz nəyə bərabər olar? 1/2 vurulsun a. a bizə verilib 8-dir. Vurulsun h. h-i təyin elədik 4 bölünsün 0.41 vurulsun n də nədir? 8. Bu artıq təqribən bərabər olacaq. İndi burda nə edirik? Bunları ixtisar apararaq 2-yə. Burada 1 qaldı, burada 4 qaldı. Deməli təqribən bərabər oldu. 4-ü 4-ə vururam 16. 16-nı da vuranda 8-ə elyər. 8128 bölünsü nəyə? 0.41-ə. Elə bu şəkildə saxlayırıq. Sahə nəyə bərabər oldu? Təqribən buna. B variantına baxırıq. Deməli bizə altıbucaqlı verilib. Bu altıbucaqlının sahəsini hesablamalıyıq. Deməli çəkirəm altıbucaqlının tərəfin verilib 4. Bura mərkəzi nöqtəsidir Odur. Bu da perpendikulyar çəkib. Yəni bu nə idi? Altıbucaqlının apofemi. Altıbucaqlı neçə üçbucağa bölünüb? 6 də nə üçbucağa bölünür. Deməli, altıbucaqlının sahəsi bölündüyü 6 tənə üçbucağın sahəsinin sahələrinin cəminə bərabərdir. Deməli, bir dənə üçbucağın sahəsini tapıb 6-ya vursaq bu altıbucaqlının sahəsini tapmış oluruq. Və o nöqtəsini bu təpələr ilə birləşdirirəm. Bura adlandırdım A də B də burada olsun H. Deməli, O çoxbucaq altıbucaqlının mərkəzidir. Altıbucaqlının mərkəzi nədir? Daxilə və ya da xarici çəkməyi çevirən mərkəzi. Onda OA ilə OB xarici çəkməyi çevirən radiusdur və ikisi də bir-birinə bərabərdir. Və bizə neçə verib altıbucaqlının tərəfin 4. Yəni bunun bütün tərəfləri 4-dür. Deməli, biz bu üçbucağın sahəsini tapmaq istəyirik. Əvvəlcə bunun bir dənə mərkəzi bucağını tapaq. Mərkəzi bucağı necə tapırdıq? 360 bölünsün n ilə. Biz də altıbucaqlı, deməli n nəyə bərabərdir? 6-ya. Deməli onlar 360 bölünsün 6, buda elədir 60 dərəcə. Və bir dənə mərkəzi bucaq neçə dərəcə oldu? 60 dərəcə. İndi baxım bu üçbucağa. Burada çəkirəm Odu, A-dı, B-dir. Bunun iki tərəfi bir-birinə bərabərdir. Yəni bərabəryanlı üçbucaqdır və bunun bucaq təpə bucağı da 60 dərəcə. Onda bu üçbucaq bərabərtərəfli üçbucaq olur. Niyə? Çünki bərabər tərəfli üçbucaqda oturacağa bitişi bucaqlar bir-birinə bərabərdir. 180-dən çıxaram 60 elə yar 120. 120-ni də 2-yə bölərəm elə yar 60 dərəcə. Bu ikisi bir-birinə bərabərdir axı. Gördük ki, üç bucağın üçü də oldu 60 dərəcə. Deməli bu necə üçbucaq imiş? Bərabər tərəfli. Oldu 60 dərəcə. Deməli bu üçbucağın tərəfidir AB. Demə bu bərabər tərəfli olduğuna görə AB bərabərdir AO-ya, bu da bərabərdir OB-yə. Üç tərəf də nə oldu? Bir-birinə bərabər. İndi biz bu üçbucağın sahəsini tapa bilərik. İki tərəf var, burdan qeyd edim, qarışdırdı orada şəkil. Deməli, iki tərəf var, bunlar arasındakı bucaq var. Deməli, sinusa görə tapa bilərəm. S bərabərdir 1/2 4 * 4 * sinus 60 dərəcə. İki tərəf, onlar arasındakı bucağın sinusunun hasilinin yarısı ilə Bu da bərabərdir 1/2 * 4 * 4. Siz 60 dərəcəli də üçbucaqdır köklü 3 bölünsün ki, 2. 2-ni 2-yə vura bilər 4. Bu 4-lə bu 4-ün biri gedər ixtisar. 4-ü vurdum köklü 3-ə oldu 4√63. Demək, bir dənə üçbucağın sahəsi nəyə bərabər oldu? 4√63. İndi altıbucaqlı da neçə dənə üçbucaq var? 6 dənə. Deməli, altıbucaqlının sahəsi bərabər olar 6 * bir dənə üçbucağın sahəsinə. Bu da elədi 24√63 mən sahəni tapdıq elədi 24 kök 6, 3 və yaxud da bu necə üçbucaqdır bərabər tərəfli üçbucaqdır bərabər tərəfli üçbucağın sahəsini necə hesablayırdıq a kvadrat kök 6, 3 bölünsün 4 ilə yəni bu düstur yadınızdan çıxıbsa bununla da, da hesablaya bilərsiniz deməli s onda bərabər olar tərəfi necə tapdıq 4 4-ün kvadratı eləyər 16 vurulsun kök 3 bölünsün 4-ə bunlar ixtiyar gələr 4-ə burada 1 qalır burada 4 4-ə vurdum kök 3 oldu 4 kök 6 3 Yenə də sahəni tapdıq 4√3. Sonra altıbucaqlının sahəsi nəyə bərabərdir? 6 dənə üçbucağın sahəsinə, bu da demək 24√6/3-ə. Demə altıbucaqlının sahəsini tapdıq. C variantına baxaq. C variantında bizə neçə bucaq verilib? 1 2 3 4 5. 5 bucaqlıdır və biz bu beş bucaqlının sahəsini tapmalıyıq. Demə çəkirəm. Bu 1, bu 2, bu 3, bu 4, bu da 5. Demə bura O nöqtəsidir mərkəzi, bu da perpendikulyardır. 6 daha doğrusu tərəf verilib 6 sm. Demə beşbucaqlı neçədən üç bucağa bölünəcək? 5 də üç bucağa göstərək. Bütün təpə nöqtələrin mərkəzi nöqtəsi ilə birləşdirsək 5 də üç bucaq alınacaq. 1, 2, 3, 4, bu da 5. Bu sadəcə üçbucağın hündürlüyü idi. Bu ayrı-ayrı deyil, bunu qarışdırmırıq. 5 dənə üçbucaq əmələ gəldi. Deməli 5 bucaqlının sahəsi bərabər olacaq 5 dənə üçbucağın sahəsinin cəminə. Yəni 5-i bir dənə üçbucağın sahəsini tapıb 5-ə vursa onun sahəsini tapmış oluruq. İndi bir dənə üçbucağın sahəsini tapmağa çalışaq. O nöqtəsini birləşdirirəm bu təpələrlə. Adlandırıram A-dır, bura da B-dir. Bura da bir dənə H deyim. Deməli bu üçbucağın tərəfi var. Amma hündürlüyü yoxdur. Hündürlüyü tapsam, hündürliyə görə bu üçbucağın sahəsini tapa bilərəm tərəf bu tərəfə çəkilən hündürlüyün hasilin yarısı ilə. Deməli biz buradan hündürlüyü tapmalıyıq. indi bunu necə tapa bilərik? Əvvəlcə bu üçbucağı bir dənə burada ayrıca çəkim, rahat görək. Adlandıran bura A-dır, bura A-dır, bura da B-dir. Bu da nədir? Hündürlük. h Deməli, bunlar nədir? Xarici çəkib çevrən radiusu. Hardan bildi? Çünki ara çəkilib təpəyə. Deməli, bu xarici çəkimi çevrən radiusdur. Yəni o nöqtəsi bu beşbucaqlının mərkəzidir. Beşbucaqlının mərkəzi daxili və ya da xarici çəkimi çevrənin mərkəzidir. Bu da onda nədir? Xarici çəkimi çevrən radiusu, yəni böyük. Ir. OB də nədir? Xarici çəkimi çevrən radiusu böyük. Ir. Onda bu ikisi bir-birinə bərabər oldu. Bu necə üçbucaq oldu? Bərabəryanlı üçbucaq. Bərabər yan üçbucaqda təpədən çəkilən hündürlük həm mediyandır, həm də tən bölən. İndi bu medyan olduğuna görə çəkildiyi tərəfi yarı bölür. Bizə də AB-ni verib 6, bu da yarı bölünür. Olar 3-3. İndi bunun mərkəzi bucağını tapaq. Demə bunun bir dənə mərkəzi bucağını necə tapırdıq? 360-ı bölürdük 5-ə. Yəni düstur 360 bölünsün n-ədir. Bizdə də 5 bucaqlıdır. 360-ı bölərik 5-ə. 360-ı da 5-ə böləndə əliyər 72. Bunu tapdıq. Demə bu bucaq oldu 72 dərəcə. Demə bu dediy axı təmvələndi. Təmbelən olduğuna görə nəyindirdi? Yarı bölürdü. Deməli bura da olacaq 36 bura da olacaq 36 dərəcə. İndi bizə nə lazımdır? Tapmal hündürlüyü. İndi bu hündürlüyü necə tapa bilərəm? Deməli, iti bucanın tangensizlə istifadə etsək bunu tapa bilərik. Iti bucanın tangensinə bərabərdir qarşısındakı katetin digər katetə olan nisbəti. Yəni tangens 36 dərəcə bərabərdir qarşısındakı katet, yəni HB digər katetə, yəni OH katetinə olan nisbəti. Onda tangens 36 dərəcə bərabər olar. HB necə neçədir bizdə 3dür, OH-u bilmirik. Tapmaq olduğumuz budur. Buradan OH nəyə bərabər olar? Tangens 36 dərəcəni vurub OH-a, bu da bərabər olur 3-ə. Buradan da OH bərabər olur 3 bölünsün tangens 36 dərəcəyə. İndi tangens 36 dərəcənin qiymətini bilmirik. Yenə hesablayıcı ilə hesablayacağıq. Yəni OH bərabər olar 3 bölünsün Hesablayıcını açıram. Demə, tangens 36 dərəcə. Yazıram 36 tangens 336 dərəcədə bu qiymətə bərabərdir. Baxıram ki, burada 72 al. Bura kimi yuvarlaqlaşdırıram. 2-dən sonra 6 gəlib, deməli bunu 1 vahid artıracaq. Olacaq 0.73. Yazıram burdan 3 bölünsün 0.73-ə. Deməli OH-ı aldım bu şəkildə. Yəni OH artıq təqribən buna bərabər oldu. İndimə bir dənə üçbucağın sahəsi Yox, bu bir dairə üçbucaq sahəsi olmadı. Bu hələ bizim hündürlüyümüz oldu. İndi sahəni necə taparıq? Tərəf, tərəfimiz 6-dır. Bu tərəfə çəkilən hündürlük, yəni 3 bölünsün 0.73 tərəf bu tərəfə hündürlüyünün yarısı. Burada 6 ilə 2-ni ixtisara gələr qalar 3. 3-ü 3-ə vurduq, elədi 9 bölünsün nə var? 0.73. Sahəni təqribən belə bir qiymət aldıq. İndi Aparaq burada yerinə yazıb beşbucaqlunun sahəsini tapaq. Onda beşbucaqlunun sahəsi bərabər olar 5 vurulsun bir dənə üçbucağın sahəsini aldıq 9 bölünsün 0.73. Burada təqribən bərabər oldu. 5i də vururuq 9a elədi 45 bölünsün 0.73-ə. Yəni bu şəkildə saxlayırıq. Sağışma 9-a baxırıq. Tərəfinin uzunluğu 12 sm olan düzgün doqquzbucaqlının sahəsini tapın. Əvvəlcə doqquzbucaqlını çəkək. 1 2 3 4 5 6 7 8, bu da uzun 9. Deməli, tərəfin uzunluğu verilib 12 və düzgündür. Deməli, bunun bütün tərəfləri neçədir? 12 sm. Deməli, doqquzbucaqlının sahəsini tapmaq üçün nə etməliyik? 9 bucaqlı 9 dənə üçbucağa bölünür. Həmin o 9 dənə üçbucağın sahələrinin cəmi bizə 9 bucaqlının sahəsini verir. Deməli bir dənə üçbucağın sahəsini tapsaq, 9-a vursaq 9 bucaqlının sahəsini tapmış oluruq. Deməli bunun mərkəzi nöqtəsidir, yəni o Deməli çoxbucaqlının mərkəzi nədir? Daxilə və xarizə çəkilmiş çevrənin mərkəzi. Onda bunu təpə nöqtələri ilə birləşdirirəm. Onda bunlar nə olar? Xarizə çəkilmiş çevrənin radiusu hər ikisi oldu xarici çəkilmiş çevrənin radiusu. Bu da A ilə B ilə adlandırılır. Deməli bunu bütün təpələrini O nöqtəsi ilə birləşdirsək 9 dənə üçbucaq almış olarıq. İndi biz bir dənə bu üçbucağın sahəsini tapıb 9-a vursa bu 9 bucaqlının sahəsini taparıq. Onda bu üçbucağın sahəsini tapaq. Bu üçbucağı ayrıca çəkirəm burdan. Deməli bura A-dır. O da, bura da B-dir. Bu dedik radiusdur, AO da radiusdur, OB də. Onda bu üçbucaq necə olar? Bərabər yanlı. Bunun tərəfi də 12-dir. Onda AB də olar 12. İndi deməli, bu üçbucağın sahəsini necə tapa bilərik? Tərəfimiz var. Hündürlüyü tapsaq, hündürliyə görə bu üçbucağın sahəsini tapa bilərik. Deməli, tərəf bu tərəfə çəkilən hündürlüyün hasilinin yarısıdır. Əvvəlcə hündürlüyü tapaq. Hündürlüyü çəkirik. Belə bu bərabər yanlı üçbucaqdır. Bərabər yanlı üçbucaqda təpədən çəkilən hündürlük həm mediandır, həm tən bölən. Bu median olduğuna görə çəkildiyi tərəfini iki yarı bölür. Bura 12 idi, onlar 6 6. İndi təpə bucağını da tapaq. Deməli, 9 bucaqlı bir dənə mərkəzi bucağını tapanda nə edirik? 360-ı 9-a. Yəni bir dənə mərkəzi bucağı tapmaq üçün 360 bölünsün n düsturundan istifadə edirik. İndi 369-u 9-a böləndə eləyər 40 dərəcə. Deməli bunun bir dənə bu təpəsi nəyə bərabər oldu? 40-a. İndi dedik ki bu O, bunu da adlandırım H. Bu OH dedik həm hündürlükdür, həm medianda, həm də təm bölən. Bu təm bölən olduğuna görə çıxdığı bucağı yarı böləcək. Bura 40 dərəcə idi. İndi olar 20 20. Yəni yarı bölündü. İndi biz burdan OH-u tapmalıyıq. OH-u necə taparıq? Burda OHB düzbucaqlı üçbucağına baxırıq. Büzbucaqlı üçbucaqda iti bucağın tangensini istifadə etsək, OH-ı tapa bilərik. Iti bucağın tangensi nəyə bərabərdir? Yəni tangens 20 dərəcə nəyə bərabər olar? Qarşısındakı katetin digər katetə olan nisbətinə, yəni OH-a. Biz indi buradan OH-ı tapmalıyıq. Yazaq buradan. Tangens 20 dərəcə onda bərabər olur. HB bizdə var. HB-miz necədir? 6 bölünsün OH-a. Bu çarpaz vurulur. Tangens 20 dərəcə vurulsun OH bərabərdir 6-ya. Onda buradan OH nəyə bərabər olar? 6 bölünsün tangens 20 dərəcəyə. Deməli biz hündürlüyü tapdıq. OH nə idi? Hündürlük. Üçbucağın hündürlüyünü tapdıq. Tərəf var, indi sahəsini hesablaya bilərik. Onda S üçbucaq nəyə bərabər olar? Tərəf bu tərəfə çəkilən hündürlüyün hasilinin yarısına. Tərəfimiz 12-dir. Bu təvə çəkən hündürlüyü tapdıq ki, 6 bölünsün tangens 20 dərəcə bölünsün nəyə 2-yə. Tərəb bu təvə çəkən hündürlüyün hasisinin yarısı. Bunlar ixtisar gedər 2-yə. Burada 1 qalar, burada 6. Deməli bu 6 da vurulur surətə oldu 36, məxrəcdə də var tangens 20 dərəcə. Deməli bir dənə üçbucaqın sahəsini tapdıq. İndi doqquz bucaqlının sahəsini tapa bilərik. Doqquz bucaqlının sahəsi nəyə bərabər olar? 9 vurulsun bir dənə üçbucağın sahəsinə. Bu da bərabərdir. 9u vuran da 36-ya 4 yazdıq, 5 yaddı, 3ü 9-a -ya, 27, o da 5 elədi 324. Bölünsün tangens 20 dərəcəyə. İndi tangens 20 dərəcəni hesablaya bilmirik. Bizə tangensi məlum olan dərəcələr 30-dur, 45-dir, 60-dır və s. amma tangens 20-ni bilmirik. Bunu hesablaydığın elə hesablaq. 324-ü də tangens 20 dərəcə bölən təqribən olur 890. Deməli bu doqquz bucaqlının sahəsi nəyə bərabər oldu? Təqribən 890-a. Çalışma ona baxaq. Deməli, diametri 12 sm olan çevrənin daxilinə Düzgün altıbucaqlı çəkilmişdir. Bu altıbucaqlının apofemini tapın. Deməli çevrəmizi çəkək. Bu çevrənin daxilinə də bir dənə düzgün altıbucaqlı çəkilib. Onu çəkək 1, bu 2, bu 3, bu 4, bu 5, bu da 6. Aha. Bu oldu altıbucaqlı və bu çevrənin diametrini də verib 12 sm. Çevrən diametri nəyə bərabərdir? 2 dənə radiusa. Onda radius buradan nəyə bərabər olur? Yəni 2r er bərabər oldu 12, r er də bərabər oldu 6-ya. Bunu təyin elədik. İndi baxırıq nəyə? Deməli, bu çoxbucaqlının daxilininə və xarici çəkmiş çevrələrin mərkəzləri üst-üstə düşür. Yəni ikisinin də mərkəzi buradır, O nöqtəsi. Bu O nöqtəsi həm də bu altıbucaqlının nə idi? Mərkəzi. İndi xarici və daxilə çəkilən çevrənə e, daxilə çəkilmiş çevrənən radiuslarını çəkək. Deməli xarici çəkilmiş çevrən radiusu necə olurdu? Təpəyə çəkilirdi. Yəni bu olurdu xarici çəkilmiş çevrən radiusu böyük R. Er. Daxilə çəkilmiş çevrən radiusu da tərəfə çəkilirdi. Yəni bu şəkildə olur. Bu da olurdu kiçik r. Er. İndi bizə bu çevrənin diametrini vermişdi 12 sm. Biz buradan da bunun radiusunu təyin elədik 6. Yəni bu ə, çevrənin radiusu nəyə bərabər oldu? 6-ya. Bura yazaq 6. Bunu təyin elədik. İndi biz burada bu altıbucaqlının apofemini tapmalıyıq. Altıbucaqlının apofemi nəyidir? Mərkəzindən tərəfinə çəkilmiş perpendikulyar. Yəni bu h olurdu apofem. İndi bu Burda bir dənə h qeyd edilib. OH həm apofemdir, həm də daxilə çəkimi çevrənin radiusudur. Yəni apofem nəyə bərabər olurdu radiusa? Çünki bunlar ikisi də eynidir. Deməli, altıbucaqlının daxilə çəkimiş çevrənin radiusu elə onun apofeminə bərabər olur. İndi biz burdan h-i tapmalıyıq. Bunu necə taparıq? Deməli, bu altıbucaqlının bir dənə adlandırım A B C D E F Deməli burada AO nədir? Radiusdur. O nöqtəsini F ilə birləşdirsəm, F təpəsi ilə bu da OF də olar radius. Yəni xarici çəkmiş çevrən radiusu. Bura 6dursa, onda burada olar 6. Yəni AO bərabər oldu OF-ə. Bunlar ikisi də radiusdur. O da 6 sm-ə bərabər oldu. İndi deməli bu altıbucaqlıdır. Bunun bir dənə bu mərkəzi bucağını təyin edə bilərik. Necə eləyirdik? 360-ı bölürük n-ə. İndi bizdə n nə olar? 6, çünki altıbucaqlıdır. n-in yerinə yazırıq 6. 360-ı 6-ya böləndə elyər 60 dərəcə. Deməli bunun bir dənə bu mərkəzi bucağı nəyə bərabər oldu? 60 dərəcəyə. İndi bu üç bucağı aşağıdan çəkirəm. Buraları silim. Deməli burdakı bu AOF AOF üçbucağını aşağıdan çəkirəm. AOF. Deməli bunun AO 6-dır, OF da 6-dır və burdan da birənə perpendikulyarımız var. Bu da H nöqtəsidir. Deməli bunun təpə bucağını təyin elədik 60 dərəcə. İndi baxırıq ki, A ilə OF bərabərdir. Deməli bu üçbucaq neçə üçbucaqdır? Bərabər yanlı. Amma baxırıq ki, bunun təpə bucağı 60 dərəcədir. Onda bu üçbucaq bərabər tərəfli üçbucaq olur. Niyə? Çünki bərabər yanlı üçbucaqda oturacağa bitişi bucaqlar bir-birinə bərabərdir. Demək bu bucaq 60dır. 180-dən çıxırıq 60-ı 120, onu da 2-yə bölüncə nə şey eləyər? 60 dərəcə. Gördük ki, bunun üç bucağı da bir-birinə bərabər oldu. Deməli bu üçbucaq necə üçbucaqmış? Bərabər tərəflidir. İndi bu tərəflər 6 dırsə, AF də nə olar? Burada olar 6. İndi burada nəyə baxırıq? OH F Bu necə üçbucaqdır? Düzbucaqlı üçbucaqdır. Deməli biz buradan OH-u təyin edə bilərik. OH də nədir? Bu altıbucaqlının apofemidir. Elə bunu tapsaq, yəni bu üçbucağın OH-nı tapsaq, altıbucaqlının apofemini tapmış oluruq. İndi baxırıq ki, bərabər tərəfli üçbucaqda təpədən çəkilən hündürlük həm mediyandır, həm də tən böləndir. Bu mediyandırsa, onda çəkildiyi tərəfi yarı bölməlidir. Yəni median nədir? Çəkildiyi tərəfi yarı bölür. İndi bu AF tərəfinə gələrdi, 6-dır. Bu da yarı bölünür, olunur, olar 3 3. İndi OH dili həm təm böləndə həm median. Təm bölən nə idi? Çıxdığı bucağı yarı bölürdü. Deməli bura 60 dərəcədirsə, onda bu da 30 30 dərəcə kimi bölünər. Aha, bunları təyin elədik. İndi OH F düzbucaqlı üçbucağına baxırıq. Burada 30 dərəcənin və 60 dərəcənin bucağın xassəsindən istifadə eləyə bilərik. Demə 30 dərəcənin xassəsi nə idi? 30 dərəcə bucaq qarısındakı katet, yəni bu h ev kateti hipotenuzun yarısına bərabərdir. Yəni bu 3dür, bu da 6. Görürük ki, bunun yarısına bərabərdir. 60 dərəcəli bucaq qarısındakı katet, yəni oh kateti isə Digər katetin kökdə 3 mislinə bərabərdir. Bizimdə digər katetimiz nədir? 3dür. 3-ü də vuraq kök altı 3-ə oldu 3 kök altı 3. Deməli OH-ı nəcə tapdıq? 3 kök altı 3. İndi bizdə OH nə idi? Apofem. Deməli apofem nəyə bərabər oldu? 3 kök altı 3-ə. Deməli altıbucağın apofemi oldu 3 kök altı 3. Sınaqma 11-ə baxaq. Demə, sınaq 11-də nə deyir? A variantı deyir tərəfinin uzunluğu A olan düzgün altıbucaqlının apofeminin A√3/2-yə altı bərabər olduğunu isbat edin. Deməli, yəni, bir də nə altıbucaqlını çəkək. 1 2 3 4 5, bu da 6. Demə, bunun tərəfin verib A. Yəni bunun bütün tərəfləri olacaq A. Deməli bunun apofemiy, yəni h-ı bərabərdir a kök 3 bölünsün 2. İndi bunun necə alındığını göstərək. Deməli çoxbucaqlının, yəni bu altıbucaqlının mərkəzi olsun bura. İndi bunun daxilə və xarici çəkimli çevrələrinin radiuslarını çəkək. Xarici çəkimli çevrə hara çəkilirdi? Təpəyə. Yəni bu olurdu xarici çəkimli çevrənin radiusu. Deməli daxilə çəkən çevrənin radiusu tərəfə çəkilirdi. Bu da olurdu kiçik r. Həm də ki Deməli, e, çoxbucaqlının apofemi nə idi? Mərkəzindən mərkəzindən tərəfinə endirilmiş perpendikulyar. Bu da nə olurdu? Apofem, yəni h. İndi h nəyə bərabərdir? r-ə. Bunu bayaqda dedik, çalışma onda dedik. Deməli, indi biz burdan h-i tapmalıyıq. Bunu necə taparıq? Bunu adlandırım A, B, C, D, E, F. Deməli, AO burada radiusdur. O ilə B-ni birləşdirsən, bu da olar radius. Yəni xarici çəkmiş çevrən radiusu. İndi burdakı üçbucağı aşağıda çəkirəm. Yəni AOB üçbucağını, bu üçbucağı AOB. Deməli burada A ilə OB bir-birinə bərabərdir, bunlarda radiusdur. O-dan da perpendikulyar çəkib bura da olsun H nöqtəsi, burada da yazım. Bu perpendikulyardır. Əvvəlcə bu altıbucaqlının, yəni bu dənə bu mərkəzi bucağını təyin eləyək. Deməli mərkəzi bucağı necə tapırdıq? 360-ı bölürük n-ə. İndi bizdə altıbucaqlıdır, n-nolar 6. Yəni 360-ı bölürük 6-ya, bu da eləyir 60 dərəcə. Deməli bura oldu 60 dərəcə. Deməli həmçinin O ilə F təpəsinin, E təpəsinin bunların hamısını birləşdirsəm, burada 6 dənə üçbucaq əmələ gəlir. Bunların hər birinin də mərkəzi, yəni bucağı nəyə bərabər olur? 60 dərəcəyə. İndi bunu burada da qeyd eləyim. Deməli bura oldu 60 dərəcə. İndi baxırıq ki, bu üçbucaq bərabər yanlıdır, yəni A ilə OB tərəfi bir-birinə bərabərdir. Həmçinin təpə bucağı da 60 dərəcədir. Onda bu üçbucaq bərabər tərəfli üçbucaq olur. Çünki niyə? Deməli bunun ə, bərabər yanlı üçbucaqda oturacağı bitişi bucaqlar bir-birinə bərabərdir. Deməli bunun üçbucağının cəmi 180 dərəcədir. 180-dən çıxırıq 60-ı 120, bunların ikisi də bir-birinə bərabərdir, yəni 120-ni də bölürük 2, o da deyir 60 dərəcə. İndi baxırıq ki, bu üçbucağın üç bucağı da bir-birinə bərabər oldu. Yəni üçü də 60 dərəcədir. Deməli bu hansı üçbucaqda olurdu belə bərabər tərəfli. Yəni AOB üçbucağı oldu bərabər tərəfli. İndi bunun bizə tərəfini də A vermişdir. Yəni AB A-dır. Onda A -O ilə OB də A olar. Yəni radius da bərabər olar A-ya. Yəni altıbucaqlı 6, 6 dənə üçbucağa bölünür. Onların hər biri də bərabər tərəfli üçbucaqdır və altıbucaqlının xariciyə çəkilmiş bu çevrənin radiusu bərabər olur onun tərəfinə. Burdan da elə onu gördük. Deməli AB tərəfi a-dır. Bu da bərabər tərəfli üçbucaq olduğuna görə AB bərabər olur AO-ya, o da bərabər olur OB-yə. Deməli onda bunlar da olacaq a. Deməli radius bərabərdir a-ya. Bunu təyin elədik. İndi bərabər tərəfli üçbucaqda təpədən çəkilən hündürlük həm median olur, həm də tən bölən olur. Median nə idi? Çəkildiyi tərəfi yarı bölür. Deməli AB tərəfinə çəkilib, onda buranın necə yarı bölünəcək? AB a-ya bərabər idi. Onda AH bərabər olur HB-yə. Bunlar da bərabər olur AB-nin yarısına. AB də bizdə nə idi? A, yəni bölünsün ki. Deməli HB də oldu a bölünsün ki, AH da oldu a bölünsün 2-yə. İndi bu da təm böləndə xəmdə. Deməli çıxdığı bucağı neynecək? Yarı böləcək. Bura 60 dərəcə ikdə olacaq 30 dərəcə. Yəni 30-30 bölündü. İndi burada OHB. Düzbucaqlı üçbucaqdır. Burada deməli 30 və 60 dərəcəli bucağın xassəsindən istifadə eləyə bilərik. 30 dərəcə bucaq qarşısındakı katet digər hipotenuzun yarısına bərabərdir. 30 dərəcə bucaq qarşısındakı katet HB-dir. Bu da nəyə bərabərdir? A/2, yəni hipotenuzun yarısına bərabərdir. 60 dərəcə bucaq qarşısındakı katet, yazın bunu, OH katet, yəni digər katetin, yəni HB katetin kök altında 3 mislinə bərabərdir. Onda OH nəyə bərabər olar? HB h b nədir bizdə a bölünsün 2 vurulsun kök 6 3-ə bu da surətə vurulur olar a kök 6 3 bölünsün 2. Deməli oh-u tapdıq elədi a kök 6 3 bölünsün 2. İndi oh bizdə nədir? Bu altıbucaqlının apofemidir. Deməli apofem nəyə bərabər oldu? a kök 6 3 bölünsün 2-yə. Deməli bunu isbat elədik. B variantına baxaq. Sahəsi 54√3 kvadrat santimetr olan düzgün altıbucaqlının apofemini tapın. Deməli altıbucaqlının çəkirəm. Bu altıbucaqlının Bu mərkəzidir, yəni mərkəzidir. Deməli bunu təpə nöqtələri ilə birləşdirsəm, altıbucaqlı neçədə üçbucağa bölünür? 6 dənə 1 2 3 4 5 6. Deməli altıbucaqlı 6, 6 dənə üçbucağa bölünür. Onların hər biri də bərabər tərəfli üçbucaq olur. Yəni hər biri düzgün üçbucaqdır. Onda bu altıbucaqın sahəsi nəyə bərabər olar? Bu altı dənə üçbucağın sahəsinin cəminə. Dediq ki, bu da bərabər tərəfli üçbucaqdır, yəni biri, yəni hər biri. Onda bir dənə üçbucağın sahəsi nəyə bərabər olar? Deməli, bərabər tərəfli üçbucağın sahəsini necə hesablayırdıq? a kvadratı kök 3 bölünsün 4-ə. Deməli, burdakı hər bir üçbucağın sahəsi buna bərabərdir. Onda bu altıbucaqın sahəsi nəyə bərabər olar? Deməli 6 tərəfli üçbucaqdır, sahəni götürürük, bir dənə üçbucağın sahəsinə vururuq. Deməli 6bucaqlının sahəsi bu şəkildə hesablanır. İndi bizə 6bucaqlının sahəsi 54√3. Onu bərabər eləyib burada, yəni bunu yerinə nə yazacağıq? 54√3. Yəni 6 vurulsun a²√3 bölünsün 4 nəyə bərabərdir? 54√3-ə. İndi bunu bunu hesablayıb burdan a-nı tapaq, yəni altıbucaqlının tərəfini. Deməli 6 vurulur surətə, oldu 6a kvadrat kök 6 da 3 bölünsün 4 bərabərdir 54 kök 6 da 3-ə. Burda 4 də bura vurulur, yazaq 6a kvadrat kök 6 da 3 bərabərdir 4 vurulsun 54 kök 6 da 3-ə. Bunu özün vurmuram, bu şəkildə saxlayıram. Onda burdan a kvadratı nəyə bərabər olar? bu bunu bölərək 6√3-ə, yəni 4 * 54√3-ü bölürük 6√3-ə. Özüm vurmadım ki, burdan rahat ixtisar aparabilim. Deməli Onda bunlar 6-ya ixtisar gedər, burada 1 qalar, burada qalar 9. Burada kök 6 üçlüləri də ixtisara getdi. Surətdə qaldı, 4 vurulsun 9, o da elə də 36. Deməli a kvadratı nəyə bərabər oldu? 36-ya. İndi hər tərəfdən kök alsa, kvadratdan azad olmaq üçün a bərabər olar kök altı 36-nın nə çıxır? 6. Deməli a-nı tapdıq 6. İndi biz bunun apofemini tapmalıyıq. Deməli Ə a variantında dedik ki, altıbucaqlının apofemi nəyə bərabərdir? a√3/2-yə. Yəni apofemi bununla hesablanır. Biz də a-nı nə çağıldı? 6 gətirib burada yerinə yazaq. 6*√3/2. Bunlar ixtisar gedir 1, burada qaldı 3. Üç. 3 də vurduq √3-ə oldu 3√3. Deməli bunun apofemi nəyə bərabər oldu? 3√3-ə. Çalışma 12-yə baxırıq. Deməli, muzeydə eksponatın kənarlarına düzgün 12bucaqlı şəkildə hasar çəkilmişdir. Sahənin mərkəzindən hər bir dirəyə qədər məsafə 0.8 metrdir. Eksponat üçün neçə kvadrat metr sahə ayrılmışdır? Deməli, muzeydə bu eksponatın ətrafına 12bucaqlı şəkildə bir hasar çəkilib. Bu hasardır. Bu nədir? Dirəyləridir. Deməli, bu dirəydən Sahənin mərkəzinə qədər olan məsafə nə qədərdir? 0.8 metr. Deməli, xpanat üçün neçə kvadrat metr sahə ayrılmışdı? Demə biz bu sahəni tapmaq üçün bu 12 bucaqlının sahəsini də tapmalıyıq. Demə 12 bucaqlının sahəsi nəyə bərabərdir? O 12 dənə üçbucağa bölünür. Demə hər bir üç ə, həmin üçbucaqların sahələrinin cəmi bizə bu 12 bucaqlının sahəsi sahəsini verər. Demə əvvəlcə bir dənə üçbucağın sahəsini tapmalıyıq. Sonra 12-yə vursaq, həmin bu 12 bucaqlının sahəsini tapmış olaraq. Deməli, bu O nöqtəsidir. Yəni bu 12 bucaqlının mərkəzidir. Mərkəzi nöqtə ilə təpə birləşdirilir. Bu nə deməkdir? Yəni xarici çəkilmiş çevrənin radiusu. İndi ayna da birləşdirirəm. Bu da nə olacaq? Bu da xarici çəkilmiş çevrənin radiusu. İndi OA ilə OB kəsi də nə oldu? Radius. Bunlar da bir-birinə bərabər olar. İkisi də oldu 0.8 metr. İndi bu üçbucağın sahəsini tapmaq üçün bu mərkəzi, yəni bu təpə bucağını tapsaq, sinusa görə bunun sahəsini tapa bilərik. Deməli indi bu mərkəzi bucağı necə tapacaq? Bu 12 bucaqlıdır. Deməli 360-ı bölürük 12-yə. Bu da elə 30 dərəcə. Deməli bunun bir dənə təpə bucağı, yəni bir dənə mərkəzi bucağı nəyə bərabər oldu? 30-a. Deməli burada 12 dənə üçbucaq yaranır. Hər üçbucağın da təpə bucağı olur 30 dərəcə. İndi üçbucaqın sahəsini hesablayırıq. S nəyə bərabərdir? 1/2 i̇ki, tə, e, iki tərəf, onlar arasındakı qalan bucağın sinusun hasilinin yarısına. 1/2 vurulsun tərəflərimiz 0.8 * 0.8. Bunlar arasındakı bucaq nədir? Sinus 30 dərəcə. Bu da bərabərdir 1/2 * 0.8 * 0.8. Sinus 30 dərəcə nəyə bərabərdir? 1/2. İndi hesablayaq. Bunlar 2-yə ixtisara gedər, burada 1 qalar, burada 0.4. Bunlar da 2-yə ixtisara gedər, burada 1 qalar, burada 0.4. 0.4-ü 0.4-ə vuran da eləyəndə 0.16. Deməli, bir dənə üçbucaqın sahəsi bərabər oldu 0.16-ya. İndi bizdə 12 bucaqlıdır. 12 bucaqlının sahəsi də 12 dənə üçbucağın sahəsinə bərabər. Yəni 12 vurulsun 0.16-ya. Bu da bərabərdir. Əvvəlcə 12-ni vuraq 16-ya. 2 yazdıq, 1 yadda, 7. 2 1 2 9 1. Elədi 192. İndi burada vergül 2 dənə ədəd, əv, yəni 2 rəqəmdən əvvəldə 2 dənəsini ayırdıq. Oldu 1,92. Deməli bu 12 e, bucaqlının sahəsi nəyə bərabər oldu? 1,92-yə. Deməli xponent üçün 1,92 kvadrat metr, belə yazaq. Kvadrat metr sahə ayrılmışdı. Demə, səhifə 134-də olan bütün tapşırıqlara baxdıq. Növbəti dərslərdə görüşənə qədər.